Yegane Reşidova'nın baş sponsorluğu, Medab Klinikasının xüsusi sponsorluğu, oftalmolog cerrah Günay Aliyeva, plastik estetik cerrah Şebnem Aliyeva, sonsuzluq uzmanı Olcay Turgut, qüsursuz nitq və psixologiya mərkəzi, uroloq-androloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzinin sponsorluğu ilə tarixin bir günü verilişi başladı. Gözəl musiqiçilərimiz və onların bədii rəhbəri Asif Natiqoğlu. Doğrudan da elə insanlar var ki, onların oxuduqları mahnılar illərlə aktuallığını qoruyur. Buradan böyük şəxsiyyət olan, doğrudan da Azərbaycan mədəniyyətində böyük rol olan Niyamətli Musayevi salamlayırıq. Onun repertuarından Kölgəm kimi mahnısıdır və bir neçə gün bundan qabaq Niyamətli müəllim bax burada oturmuşdu və biz onunla söhbət elədik və Niyamətli müəllim bir etirafı bildirdi. Düzdür, məndə ikdir. Düzdür, bunu çoxunuz bilirsiniz. Əsas da qonaqlarımız dedi ki, mənim estrada ya da musiqi savadım yoxdur. Mən muğamı bilirəm. Amma bu günləri musiqi savadı olmaq şərtdir. Amma ifaçılıq, xanəndəlik, müğənnilik elə bir sənətdir ki, onu Allah verir adama. Yəni, həkim olmaq olar, gedib aparıcı olmaq olar, amma səs Allah tərəfindən verilən bir şeydir və ona görə də biz gəlin öz ifaçılarımıza hörmət edək. Mən baxıram ki, bəzən bir az
elit təbəqə özünü sayanlar, efirlərə çıxan yeni gənclər haqqında pis fikirlər deyirlər. Ay, nə bilim, biz görün nə günə gəldiyi bilirsiniz. Biz günü gündən inkişaf edən ölkəyik və burada bir çox müğənnilər ola bilər. Anavız hər gün evdə aş pişirmir. Biz bir gün makaron da yiyirik, bir gün kartof da yiyirik, bir gün nə bilim, sup da yiyirik. Yəni, hər gün şahpulov da toyda bir dəfə verilir, onun da bir vaxtı var. Ona görə də mən düşünürəm ki, bugünkü günü, əgər gənclər nə yaxşı ki, musiqi ilə, fərqi yoxdur necə musiqi ifa edirlər. YouTube-da da açıq platformada oxuyur, qoyur ora. Özü bilər. Pislərini biz efirə çağırmırıq, bəzilərini çağırırıq, o da ki, niyə yaxşı ilə pisin fərqi olsun. Və bu günləri mənim sənətinə çox hörmət elədiyim, şəxsiyyətinə hörmət elədiyim. Bilirsiniz, çox sənətkarlar var bu sahədə ki, onlar populyardırlar, onların fəxriyyətləri var, amma bəzən onların bir çoxları danışığını bilmirlər. Yəni, sənət olmaq başqa bir şeydir. Amma danışıq var, efir etikası deyilən bir şey var və söhbət sizdən gedir, sizi çox istəyirəm. Doğrudan da mən bizim Sevinç xanım Sarıyevanın xətrini dünyalar qədər çox istəyirəm. O deyir, kişi kimi bir adam. Əslində, xanımları kişi kimi demək, biraz onların zərifçiliyini biraz köbutlaşdırır. Amma sizin heç vaxt görmədim ki, yersiz danışasınız, yersiz çıxıb müsahibələr verəsiniz. Bu da bilmirəm, nədən irəli gəlir. Bəlkə də siz belə düşünürüz ki, belə yaxşıdır. Çünki hər gül öz güldanında gözəl görünür. İnsan öz sambalını qoruyub saxlasa daha yaxşı olar. Özünü çəkisin qoruyub saxlasa daha yaxşı olar. Və o apardığı misiyanın, o sənətin gərək dəyərim bilsin. Özüm öz dəyərimi bilməsəm, heç kəs mənim dəyərimi bilməyəcək. Və bugün də məncə ekran qarşısında əyləşib bizə canlı efirdə baxan tamaşaçıların çoxsunun ürəyici oldu. Çünki bizim Respublikamızın əməkdar artisti, gözəl xanəndəmiz doğrudan da Azərbaycan xanımının hər bir cəhətdən özündə cəmləşdirən, istər ailəsi ilə bağlı. Mən bir dəfə bir verilişə baxdım, evimizdə çəkmişdə, səfərimizdə Aytəkinin verilişi idi. Orada özümüz yemeyi pişirmişdiniz, qazanın belə üstündə. Yəni, bilirsiniz, Azərbaycan xanımları belə görünməlidir. Mən düşünürüm ki, efirə çıxan xanımlar da fərqi yoxdur sənətlərlə. Pop janrında oxuyurlar, muğam janrında, fərqi yoxdur, caz olsun. Çıxıb mənə kimsə maşın bağışladı, ev bağışladı, nə bilimi, ərin belə getdi, ərin belə gəldi. Bu ər sənə qovum əqrəbən üçündür, özün üçündür. Bizə nə var sənə ərindən ya da ki? Ona görə də insanlar gərək efirdə olan söhbətlərlə, ailə daxili olan söhbətləri ictimaiyyətə verməsinlər. Düzdür mü, Sevinç xanım? Mən sizə təşəkkür edirəm. Mən üzr istəyirəm sizdən. Öncə tamaşaçılarımızı salamlayıram və bizim burada əyləşən qonaqlarımızı salamlayıram. Hər birisin. Mənim ailəm mənim məhrəmimdir, mənim mana aiddir. Onu mən efirdə demək, hər bir qadına arzu edirəm ki, hər bir qadının ocağında ər çörəyi olsun. Əri olsun, kişisi olsun. Amma elə yer var, elə anlar olur ki, orada bizim, valla, nə bilim, ərim, uşağım, bunlar bizim bir qadın olaraq, bir insan olaraq, bir vətəndaş olaraq bizim bu misiyamızdır ki, bunu biz eləməliyik. Amma bəzən sənətdən, sənətimizdə, bir də ki, mən sizə bir söz deyim, çıxırlar efirdə, o bayaq, o qədər yaralı yerimə toxundunuz siz mənim, baxıram efirləri, son vaxtı düşüblər bu son vaxtı oxuyanların üstünə. Mən bəzən, bu yaxınlarda Pünhan Piriyevlə toydaydım, çox yaxşı cavan gəncimizdir, çox yaxşı ifaçıdır, çox gözəl səs tembiri var. Mən ona bir-iki dənə məsləhət verdim. Yəni, mən demirəm, mən demək biraz yaxşı çıxmır. Yəni, bizim əlimizdən gəlir ki, biz onları, əgər səhvləri varsa, biz onları qaytaraq. Yəni, onlar pis oxuyan deyil axı, Pünhanın çox gözəl səsi var. Mən ona bir-iki dənə məsləhət verdim. Amma biraz yoluna qoymaq lazımdır. Yəni, onları bir balaca reysə salmaq lazımdır ki, yəni, özün öz dəyərini bilginə. Pünhan, bəncə, Alim Qasımovun biraz vurğunu olduğuna görə, biraz çox boğazı edir və Alim müəllimin o muğamdakı olan xırdalıqları çox istifadə edir. Bu da ki, çox olanda biraz aşırı olur. O heç oxumaq çox gözəldir. Məsələn, mən toy aparmağını gördüm, çox gözəldir. Çox, çox gözəldir. Yəni, mən onu misal gətirirəm. Nəyən ki, Pünhanın timsalında gənclərimiz var ki, bunları ümumiyyətlə dışlamaq bir şey deyil. Yəni, ən azından bunlar gedib başqa-başqa pis işlərlə məşğul olmurlar. Elə onu demək istəyirəm. Pis örnək deyirlər. Biz bu gənclərə dəstək olmalıyıq. Sabah mən, məsələn, mən xanımları da tutdum, məsələn, görürəm, çəkirəm kənara, efirdə demirəm, bir abir eləyəm, filan kəs, belə hərəkət eləmə. Yox, çəkirəm kənara, sakitcə onu başa salıram, deyirəm, bu belə olmaz. Sağ olsunlar, hamısından razıyam. Heç birisi də sözümü yerə salmırlar, hamısı da deyilir, çox sağ olun. Siz də bu sözü... Əsas, Allah da sizlə razı olsun, xoş gəlmişsiniz və bugünləri doğrudan da bizim Sevinç xanım tək yox. Öz tələbələri ilə gəlib bura, onları bir-bir elan edəcəyim, amma mənim peşəkar həkimim. Doğrudan da o deyirlər ki,
suyun lalaxanı, insanın yerə baxanı. Amma Şəbnəm xanım mənim üçün tam başqa həkimdir. Çünki mən həkim sənətinə düşünürəm ki, Hipokrata and içmək, Hipokratın əmisi oğluna and içmək. Yox, həkim gərək öz vicdanı ilə rahat yatsın evdə ki, mən filan xəstəmi şikəst eləmədim, onu bədbəxt eləmədim, ondan qazandığım pul halalım mıdır ya yox? Düzdür, məndən pul qazanmadı. Düz 6 saat mənim üstündə əziyyət çəkdi, əməliyyat elədi mənim. Bacımdır deyə xətrini çox istəyirəm və çox sağ olsun, nə yaxşı ki, mənim verişimdəsiniz. Məndən başqa hörmətli ailəsi heç bir kanallara qoymur çıxsın. Amma bilirlər ki, burada da hər zaman onun yanında olacaq. Elə verişlərdə olur ki, orada özünü bilə sıxılı hiss etməsin. Xoş gəlmişsiniz, Şəbnəm xanım. Necəsiniz? Yaxşısınız. Cümləmiz də mübarək olsun hər birimizin. Və bizim gəncimiz. Baxın, gənc həkimlər. Bu günləri biz neçə gündür çox pis xəbərlər alırıq. Biz ki, qızılça xəstəliyindən hətta bu gündə bir körpə uşaq dünyasını dəyişdi. Əsasdır ki, bölgələrimizdə olan analarımız, nənələrimiz, çox xahiş edirəm. Əgər nəvəmizdə belə bir problem varsa, Türkə çarə eləyəcəyəm, uşağa nə bilim, neyin yiyəcəyəm, bu keçəcək, gedəcək, deməyin məktəbə, qoy məktəbdən qalmasın. Bax, görürsünüz, bir məktəbli dönənləri baxdım, məktəbli qızılça tutub, gətiriblər evə, müdür hər yerə bildirib, amma bir dənə o təbibdən ya da başqa bir yerdən deməyiblər ki, bu uşağı xəstəxanada qoymaq lazımdır. Buna ambulator evdə müalicə ediblər. Bu xəstə əgər uşaqdırsa, immuniteti düşürsə, bu mütləq də ki, xəstəxanaya getməlidir. Çox xahiş edir, çəkinməyin ki, ay uşağımın adı düşərinə bilin, zəng vurun təbibə, zəng vurun, nə bilim, təcili tibbi yardıma ki, uşağımın qızılçası var, qızdırması qalxıb. Ona görə də mütləq də ki, bu işlərdə valideynlər özünüz də aktiv olun və bizim peşəkar həkimimiz düzdür bu sayə ilə deyil, amma Türkiyənin Səlçuq Üniversitetinin yetirməsidir və düşünürəm ki, bugün saç həkimində, qaş həkimində, trixologiya sayəsində Anar da bir gənc həkimlər olaraq öz sözünü deyib, Medab Klinikasının həkimidir, xoş gəlmişsiniz. Xoş gördük. Və bizim Sevinç xanımın tələbələrim, Aytaş Süleymanlı, xoş gəlmişsiniz, ilk dəfədir mənim verişimdəsiniz. İndi müəllimimiz haqqında da suallar verəcəyim. Görün, müəllimimiz necə tərəfkardır. Qorxmayın, mən buradayım, aramız göz qaşına deməsin sizə. Sücayət Mirzəliyev bizdə olub, xoş gəlmişsəm. Və Gülnar Zeynalova da bizim verilişdə qonaq olub, xoş gəlmişsəm. Və onların bugün qonaq qismində bilirsiniz ki, tarımız, kamançamız bizim ölkəmizdə hər zaman sevilən alətlərimiz olub. Sovet vaxtında bizim muğamımıza qadağalar qoyub. Amma biz bugün çox xoşbəxt xalqıq ki, hər dəfə də bunu demək lazımdır ki, Ulu Öndərimiz ikinci dəfə hakimiyyətə gələndə müasir müstəqil Azərbaycanı quranda o gələcəyi görürdü. Bizə əmanət etdiyi, xalqımıza tövsiyə etdiyi, öz evladından başqa yetişdirdiyi böyük bir siyasətçi. Bu günləri adını qızıl hərflərlə tarixə yazmış Ali Başkomandamız, sərkərdəmiz, qalib ölkənin lideri olan Cənab Prezidentimiz İlham Əliyevin silahdaşı. Onun hər işində yanında olan ölkəmizin birinci vitsi prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva bizim kamançamızı, tarımızı, qavalımızı, sarı gəlinimizi Azərbaycanın milli alətləri kimi, milli musiqisi kimi UNESCO-nun qeyri-irs siyahısına əlavə etdirməyi nail oldu. O da tarixi faktlarla. Yəni, biz ermənilər kimi dolmanı götürüb, dolma deyib özümüzə eləmirik, ya da lavaşı. Yəni, biz özümüzə olanı götürürük. Heç görmüşsünüz ki, biz hansısa erməni yeməyini götürək deyək ki, bizimdir. Yox, çünki onların heç nəyə yoxdur. Və ona görə də bu günləri biz fəxrlə deyirik ki, bəli, bizim tarımız da, kamançamız da Azərbaycanın milli musiqi alətlərindən biridir və bu gənclər onları təbliğ edirlər. Bugün tarda müşahidə edəcək Fərhad Məmmədov və kamanda isə Mahir Quliyevdir. Xoş gəlmişsiniz sizlə. Elə mən istəyirəm vaxtı uzatmadan 012-404-84 bizim canlı efirimizin nömrəsidir. Zəng vura bilərsiniz bizə öz təbriklərimiz varsa verə bilərsiniz. Sevinç xanıma hansısa arzularımız varsa, sözlərimiz varsa bildirə bilərsiniz. Amma bugün bütün Azərbaycanda bayram kimi qeyd olunur bu. Çünki düzdür, rəsmi bayram günü olmasa da Allah Məhəbbət Kazımova qəni-qəni rəhmət eləsin. Laçınım deyə-deyə, Laçının qoxusunu almaq istəyə-istəyə bu dünyadan köçdü. Amma bugün onun da ruhu şaddı. Çünki müzəffər ordumuz Qarabağımızda 44 gün ərzində heç arxaya getmədən də torpaqlarımızı azad etdi. Amma bir neçə rayonlarımız qeyri-şərtsiz, bir güllə atılmadan
Cənab Prezidentimizin büyük siyaset nəticəsində kapitulyasiya aktından koyduğu şərtlərlə bağlı belli bir günlərdə orada yaşayan ermənilər oradan çıxdılar, getdilər. 2020-ci il elə 1 dekabrda Laçın rayonu Azərbaycana təhvil verildi. Yani. Bu da ölkəmizin uğurudur, devletimizin uğurudur. Gəlin alqışlayaq bizim devletimizi. Və bu günləri bilirsiniz ki, bu ildən etibarən hər il avqust ayının 26-sı Laçın şəhəri günü kimi qeyd olunur. Buradan Laçınlara bir də demək istəyirəm ki, gözünüz aydın olsun. Bilirəm ki, Laçına qayıdış başlayıb, bir çox insanlar qayıdıblar. Allah Taala o günü qismət eləsin ki, Xan kəndində böyüyüb başa çatan xalqımızın vətəndaşları, düzdür, onlar çoxları indi bəkim yaşlanıblar, Xan kəndinə qayıtsınlar inşallah, bizə oradan baxsınlar və Laçın günü münasibətini təbrik edirik. İlk vətənpərvər mahnını istəyirəm, Sevinç xanım, sizdən alım. Hər gün yoxdur, hansı bölgəmizdən olacaq, amma olsun. Yoxdur, amma Laçını almışıq, arzu edirim, biz Göyçəyə doğru gedirik. İnşallah, inşallah. Göyçə mahnısı gəlsin, inşallah. Elzə İbrahim, Elzə Seyid Cahanın musiqisi, Zəki İslamın sözlərinə. Buyursun Sevinç xanım. Çeviri ve Altyazı M.K.
minnettarım. O gün olsun, o gün olsun Göyçədə, Qafanda. O gün olsun ki Zəngəzur dəhlizinin açılışı da bu mahnı ifa edəcək inşallah. Telefon xəttində Arzu xanım var. Hər vaxtınız xeyir olsun. Alo, salam. Cüməviz də mübarək Arzu xanım, buyurun. Günləriniz mübarək olsun. Sizə bahəm, buyurun. Sizi salamlayıram. Çox sağ olun. Qonaqlarımı salamlayıram, həkimləri, Sevinç xanımı salamlayıram. Bu günlərim Laçın azad olma günüdür. Bütün Qarabağlıları təbrik edirəm. Gözünüz aydın olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə kömək olsun. Siz Laçındansınız? Bir tərəfim Adnanlı, bir tərəfim Laçınlı. Nə gözəl. Sizə bir söz deyim. Mənim həmişə bu sualı bir Laçınlıya vermək istəyirdim. Bəlkə indi bu yaxınları sosial şəbəkədə bir xanımın Laçına köçəndən sonra evini haqqında danışıqlarını gördünüz. Sizə xoş təəssürat bağışladı, yoxsa yox? Laçına köçəndən sonra... Bir qız var idi TikTok sosial şəbəkəsində. Evin təmirlərindən güzar eləyirdi və mən orada ona yazdım ki, ayıb olsun sənə, bu qədər bizim şəhidlərimiz, bu qədər analarımız, bu qədər atalarımız, bir şeylərimiz Laçın deyə-deyə bu dünyadan köçdülər, sən hansısa orada evin təmirindən danışırsan? Yox, yox, xoş təsirət bağışlamadı Tarix bəy. Mən də düşünürəm. Çox sağ olun ki, var olun. O günlərim mənim arzumu yerinə yetirdiniz. Mənlə şəkil çəkdiyiniz üçün çox sağ olun. Ay Allah, canımsız. Mənim arzularına biridir. Nə arzuyu qurban olun, mən sizin xidmətinizdəyəm, mən kiməm ki? Yox, elə deməyim, mən də sizin kimi sadə bir insanam, verilişdən sonra çıxıb gedirəm. Bacım sən, mənə öpürəm səni, Allah sən bəxtivi gözəl eləsin, xoşbəxt olun inşallah. Var ol, canım. Var ol, çox sağ olun. Mama da sizi salamlayır. Əllərdən öpürəm, çox sağ olun, minnətdarım bacı, çox sağ olun. Sağ olun, heç bura gələndə belə danışmırdın, orada maşallah bir-bir kimi ötürsən. Mən sizə bir söz deyim, mən 3 dəfə olmuşam Laçında. Çox pis oldum o qızın videosunu görüb. Hətta mən elə olubdu ki, 2 gecə qalmışam da mən orada. Aa, bax, təbəşmən yox. Siz təsəvvür eləyin, orada o qədər gözəl bir şərait yaradıblar. Bilirsiniz? O qədər gözəl bir evlər tikiflə, təmirlə, özdə. Mən deyərdim ki, heç Laçın heç, Laçında heylə evlər özü. Bir cavan qızdı, TikTokda götürüb çəkib ki, biz Laçına getdik, evin təmiri bizim xoşumuza gəlmədi, nə bilim nə. Sən nə danışırsan, sən hansı təfəkkürlə? Sən cəmaat deyir ki, mən gedim quru torpaqda yatım orada. Sən mənə deyirsin ki, evin təmiri təzə döyürdü. Belə odur da, sən mənə versin mənim Ağdamımı, Xocavəndimi, mən gedim orada bir quru torpağın üstündə, mən deyirəm ki, hələ bu dövlət sağ olsun, yuxarıda müharibə gedə-gedə, aşağıda Laçına, Şuşuya yol çəkirdi. Bunu, ümumiyyətlə, bu əməyi itirmək... Ayıb olsun. Hər kəs o əməyi itirirsə, mən ona ayıb olsun deyirəm. Ayıb olsun belə xanımları. Belə xanımları. Elə mən istəyirəm. Hamısı boş-boşuna oturub, sosial şəbəkənin başında oturub, elə vaxt öldürən insanlardır ki, hansı ki onlar bir iş tapırlar özlərinə, iş axtarırlar. Sizə mikrofon veriblər danışmaq üçün. Aytaş Dadıvız, düzdür mü? İlk dəfədir verişimizdəsiniz. Sevinç xanım necə bir... sənətkar olduğunu xalqımız da bilir. Buna ehtiyacı yoxdur, yəni tərifləməyə. Onun ehtiyacı buna yoxdur. Amma necə tələbkar müəllimədir? İlk öncə tamaşaçıları, daha sonra sizi salamlayıram. Dəvətiniz üçün çox sağ olun. Sevinç müəllimə qayğıkeş insandır, həqiqətən də. Mən sizin səsinizi eşitmirəm. Oxuyanda çıxır səsi xanımına. Biz belə. Sevinç müəllimə çox qayğıkeş insandır, həqiqətən də. Tələbkardır və o qədər də ana kimi yanaşır bizə dərsdə, o qədər mehriban davranır ki, onun dərsini öyrənməmək mümkün deyil. Siz konservatoriyada, Asəf Zeynalda, bugün tələbələrin özlərinin imkanı var ki, müəllim seçirlərdi, onlar yazırlar ki, siz özünüz Sevinç xanımın adını yazmışsınız. Bəli. Elə olub da orada, çünki özünüz başqa bir xanəndənin adını yaza bilərdi. Hansı kriteriyə görə Sevinç xanımı seçmişsiniz? Çünki ola bilər ki, ana vızf ona, necə deyim, pərəstiş edir, evdə onun avazını sevənlər var. Həm özüm sevmişəm, həm də ATV kanalında bizim nəsən verilişində olanda Sevinç xanımla orada biz rastlaşmışıq, orada tanışmışıq. Siz orada çıxmışsınız, Zaurda. Mən sizə bir söz deyim, mən burada salamlayıram dostumuzdur, əzizimizdir. Zaurun əziyyəti bu. Zaur mənim ürəyimdir, Baxşəriyev, bəli. Bəli, bəli, Zaur Baxşəriyev. Bizdə qonşu kanal olmur. Kanal bir dənə qonşu var, o da Ceyran Batan'da orada su axır oradan. Qonşu ATV-dir, ARB-dir, adın deyirlər. Bu başqa verilişlərə qonşu kanal. ATV kanalında bizim Zaur Baxşəliyev çox dəyərli bir qardaşdır, çox dəyərli bir insandır.
Onun orada yarışması vardı. Mən ora qonaq kimi getmişdim. Belə, mən bilirəm o yarışları. Hə, çox gözəl bir... Nə qədər o da bir xanım bir dənə muğam oxumuşdu. Bütün TikTok onu verirdi. O xanım elə bil ki, zilə qalxdı, sonra düşə bilmədi. Onlar heç, sonra onlardan sonra Aytacgil gəldi hamısı. Zaur sağ olsun, təşəkkür. Bax, belə gənclərimizi üzə çıxartdı. Və oradan getdim, mən də bəyəndim, dedim, gələ bilərsən. Dedim, müəllimə, mən muğam öyrənmək istəyirəm. Dedim, gələrsən, alsın. Balıq pişirmək narım var. Yaxşı idi. Səliyandan zəngimiz var. Qəşəng balıq göndərsəydilər. Dünən yox, sıra gündüz niyəlikdə balıq yedim, amma datdıydı, amma mən biraz başqa cürə balıq var. Mən ümumiyyətlə balığı qızardanda necə? Bəzi adamlar çox balıq qızardır. Aytac, maşallah, bir dəfə bir balıq gətirmişdi mənə. Sən də Səliyandansan. Deyə yerlilərini dolaşırlar, zəng vurublar. Hər vaxtın xeyir olsun. Qurban ol, bu Səliyandan keçəndə ki, belə bilirlər, yəni bu boyda balıqdır. Bir o boyda yox, bir bu boydasın bir göndəridinizdə. Hər vaxtınız xeyir olsun, Talib bəy. Salam, hər vaxt. Necəsiniz, nə var, nə yox? Yaxşı olasınız, yaxşı olun. Yaxşı olun, Allah can sağlığı versin. Verişiniz izdir, verişiniz uğurlu olsun inşallah. Aaa, bizim Aytaç xanımın atası da zəng vurub. Aaa, necəsiniz? Salamlayıram, bütün əməkdaşları salamlayıram, ansambri salamlayıram. Mən bütün musikiyəm, qarmon ifasıyam. Mənim qarmon mənim üçün həyatımda tam başqa bir önəm daşıyır. Çünki mənim anam qarmon müəlliməsi olub. Yəni, qarmon bizim evimizdə bir necə deyim, anam atamdan ayrılandan sonra bizim çörək ağacımız olub. Anam toylara gedib və qarmon mənim üçün tam başqa bir dəyərli bir alətlərdir. Çünki anam onu ilə bizi böyüdüb də o alətin ruzusu ilə. Necəsiniz, müəllim? Çox sağ olun, qarmon. Siz yaxşı olun. Talib müəllim. Bəzən valideynlər xanımların ifaçı olmasında, əsas da ki, qızların biraz tərəddüd edirlər ki, o lazım deyil, biraz çətin işdir, sabah ailə quracaqsan, toya gedəcəksən, nə bilmir, siz arzunuz olub ki, qızınız oxusun, yəni düzdür, səsə Allah verib. Tanrım, mən bugün belədir ki, mən özüm musikçiyəm. Mən özüm musikçiyəm, Aytacın oxumağına da çox şad oldum, sevindim ki, əgər bu istəyirdə quraca qoy oxusun, niyə də oxumasın? Nə gözəl. Atalar qızları həmişə sevirlər. Yox, uşağın istəyirdi varsa, mən onu qabağa getməlidir, uğurları olmalıdır inşallah. Ailədə neçə uşaqdır Aytacdan başqa? İki uşaq. O birisi qardaşıdır. Nə ilə məşğul olur? Qardaşı hərbiçidir. Allah can sağlığı versin bütün hərbiçilərimizə. O gün olsun ki, inşallah Aytaç subaytdır xanımımız. O gün olsun qızımızın toyunu görək inşallah. Allah bəxtin gözəl eləsin. Var olun Talib müəllim, Allah heç utandırmasın. Sevinç xanım. Sən də bu fikirlə razı idin ki, mən müğənni qız almaram oğluma. Yox, yox. Çünki sən də alıblar da müğənni olurlar. Onu deyən adamlara deyirəm, necə olur, sizi alırlar başqası almaq olunur. Yox, yox, o qətiyyən düzgün deyil. O qəti. Birinci, əvvəla Allah Təalanın vergisidir bunu bizə veribdir. Yəni, mən yenə də deyirəm, sizin sözünüz bəyək deyirəm, həkimi oxumaq olar, müəllim oxumaq olar, nə bilim. Amma bunu birinci Allah verir vergisidir bizə, Allah verir. İkincisi də ki, bu oxuyan qız almıram, nə bilim, nağ ayırmıram, neynə, bu biraz absurd fikirlərdir. Bunlar heç, nə olar, oxuyan, bəyəm, Allah eləyə mənim oğlum, oxuyan qız bəyənə, mən gedəm o oxuyan qıza elçi. Həmişə deyirəm, oğlum bəyənsə bu saat elçi gedərəm. Şəbrəm xanım, muğam bəyənirsiniz. Yəni, məncə, Şəbrən xanım özü Naxçıvandandır, Ordubad düzdür. Yox, Şahdağdan. Amma bəyənirlər də. Şahdağdan. Amma bəyənirsə, anar, sənə bəs. Sən də maşallah bir dənə yox sözün yoxdur ya. Sən bir dənə məni sevmirdin 100% Türkiyədə oxuyanda. Bura gəldim, çüşdüm mənim verilişimə. Mən sizin verilişim, Amerikada olan çox verilişlərə qulaq at. Yəni, izləyirdim. Orada çəkdiyim verilişlər. Doğrudan da bugün sevinirəm ki, belə gənclərimiz var. Anarın da inşallah toyu olacaq, amma olmayıb. Xanım indi Türkiyə. Haçan evlənməyə fikrindəsən? İnşallah. İnşallah bizim yasımız var, yəni anam rəhmətə gedib, təzəliyəcə rəhmət gedib. Allah rəhmət eləsin. Allah önlərinizə rəhmət eləsin, ondan sonra inşallah fikirləşir. Ay, yağlı, toyu mən mütləq çağıra. Mütləq. Mütləq. Mən də orada varam, ha. Həmən nasız. Hamımız gedərik, biz onu söyləşmişik, hamının toyunu bir yerdə gedirik. Kəndini vaxtı uzatmadan, elə biz ilə Aytaç xanımdan bir canlı ifa alaq. Buyursun Aytaç xanım, müşahidə eləsinlər. Buyurun.
Minnettarım Aytaç. Nəyi bəyəndiniz? Sevinç xanım, yaxşıdır hər şey.
Yok, görürüm nə sordu. Yok, Aytacın ümumiyyətlə səsi o qədər kövrək səsdir ki, sözünüz Aytac bu il gəlir də. Aytac ümumiyyətlə sizi qeyd edeyim ki, Aytacın anasının da gözəl səsi var. Əvvəl 80-90-cı illərdə Aytacın anası Səlyanda, bəli, Səlyanda hətta İncə Sənət Universitetini bitirib. Fəli müəllimlə ailə qurandan sonra deyib otur evdə də. Hə, deyib otur evdə. Hə, qoymuyub oxumağa. İndi deyir qızım olsun. Amma çox gözəl oxuyub da, çox gözəl oxuyub. Çox gözəl səs olub, indi işlətmir də sənədi. Evdə oturub balalarım böyüdür, Allah can sağlığı. Amma görürsünüz, çox gözəl bir anası var. Allah anasından olan vergini balasına da verib oxuyur. Bəli. İndi bizim növbəti dostlarımız da ifa edəcək, amma sponsorlar haqqında məlumat vermək istəyir. Verilişimizin baş sponsoru 33 illik təcrübəyə malik olan Peşəkar Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının həkim nevroloqu Yeganə xanım Rəşidova haqqında məlumat vermək istəyirəm ki, 4 yaşından yuxarı bütün nevrologiya ilə bağlı problemi olan vətəndaşları qəbul edir. Bura daxildir baş gicəllənmə, panik atak, epilepsiya, yuxusuzluq, yaddaş pozğunluğu, üst sinir nevriti, insult, qıcıqlanmış bağırsaq sindromu kimi xəstəliklərin müalicəsini edir. Həmçinin qulaqlarda uğultu, yuxuda gəzmə, Parkinson xəstəliyi, beyin qanamaları və ya infarktları, üzdə qollarda olan keyləşmə, qarışqa gəzmə hissiyatı olanlar da Yeganə xanım Rəşidovaya müraciət edə bilər və tez bir zamanda bu problemlərdən və ümumilikdə nevrologiya aid olan bütün problemlərdən azad ola bilərsiniz. Çünki Yeganə xanım peşəkar və 33 illik təcrübəsi olan bir həkimimizi hər 3 operatordan 050, 55 və 70 nömrəsi ilə 332-52-46 nömrəsində müraciət edib qəbullara yazıla bilərsiniz. Mən sizə verişimizin xüsusi sponsoru olan Medab Klinikası haqqında məlumat verim. Medab Klinikası bilirsiniz ki, 8 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir və peşəkar həkim komandası ilə sizin xidmətinizdədir. Medab Klinikasında çapıq və ləkələr, qırışlar, xoş xasiyyəli törəmələr aradan qaldırılması, papilomalar, xallar, preksir cihazı ilə aradan qaldırılır, yəni götürülür. Bu, bəylərdə və xanımlarda var, qoltuq altında, boyunda xal kimi, ət kimi xallardır. Bunların yalnız bu aparatdan vasitəsilə aradan götürmüyorlar. İtaliya istehsalı olan Matris MR 991 cihazı isə istər əməliyyat olmuşsa, misal üçün mənim kimi, liposaksiya əməliyyatından sonra mütləqdir ki, bu prosedura gedmək lazımdır ki, bədənimizdə olan bəzi, o necə deyim, ödəmlər və bəzi yerində qalan o mayələr vardır. Bunları aradan götürmək üçün mütləqdir ki, sona xanıma müraciət edirsiniz. Bundan əlavə, inyeksiyon kosmetologiyada isə peşəkar həkim kosmetolog Aygün xanım Nağıyeva dəridə olan səpkilər və bütün kosmetoloji prosedurların həyata keçirdir. Klinikada dermatologiya şöbəmizdə var. Qaş həkimi prosedurlarının isə Türkiyənin Səlçuq Universitetinin məzunu olan və hal-hazırda uzmanlıq dərəcəsini oxuyan, bax gördüyünüz ekranda anar doktorumuzdur ki, hansı ki xanımlar permanentdən, tatulardan azad olacaq. Hal-hazırda müasir tipimizdə qaş həkimləri də var. Necə saç həkimlər? Qaş həkimləri də var və qaş həkiminə ilin sonuna qədər 50% indirimlər var. Bundan əlavə, lokal saç həkimlərində anar doktor həyata keçirdir ki, bəylərimizdə, hətta xanımlarımızda da olur ki, saçlarının bəzi yerlərindən əsəbdən mi deyim, yaşdan mı dolu deyim, tüklər tökülüb və yalnız ora saç həkimi ilə anar doktor məşğul olur. Adını sadaladığım bütün bax, bu xidmətlərin ilkin diagnostikası gedib məsləhət almaq tam pulsuzdur. Medab Klinikası rəhbəri isə Samira xanım Mehdi və Plexir cihazının beynəlxalq təlimçisidir. Bir çox kosmetologlar Plexir aparatı cihazını əldə etmək istəyirsə, gedirsiniz, edə Mesa Group, bizim Məftun bəyin təsis etdiyi Mesa Group-un nəzdindədir bu Medab şirkəti. Mesa Group-dan bu Plexir cihazını alırsınız və Samira xanım sizə təlim keçəndən sonra siz də öz kosmetoloji mərkəzimizdə ya da ki, hansısa bir xəstəxanada bundan istifadə edə bilərsiniz. 077-321-09-90 Mən istəyirəm bizim elə bugün də verilişimizin qonağı olan Dövlət Plastik və Rekonstruktiv Cərrahiyyə Klinikasının peşəkar həkimi, 10 illik təcrübəyə malik olan plastik cərrahımız Şəbnəm xanım Əliyev haqqında danışın. Bilirsiniz ki, rekonstruktiv və plastik cərrahiyyədə arıqlamaq döyür. Burada bir xanımların, indi bəyləri etmir əməliyyat, indi mən istisna olaraq icazə aldı. Xanımlar yaşa dolduqca bədənlərinin nahiyələrində, qollarının altında, ayaqlarında, qarınlarında, bellərində piylər toxunur. Bunu hansısa bir çay içməklə, arıqlamaq dərmanı atmaqla bunu qeyri-mümkün deyən ki, illərlə xaçdan pitidən yiyir, sonra ki, mən dərman açım, çayla əriyəcəyim, bu nağıllarda olan bir şey kimi bir şeydir. Ona görə bədən şəkilləndirmə əməliyyatının mütləqdir ki, elə bir həkimlərə müraciət etməlisiniz ki, bunun fəsadları olmasın. Məsəl üçün, abdominal plastika əməliyyatı, qarın sallanmasından əziyyən çəkən xanımlar bilsinlər ki, Şəbnəm xanım Əliyeva heç bir, yəni iz çox nazik belə, saçımızı
vücudunuzun teli kadar nazik bir, orada böyle bir çapık olur ki bedenden bu götürenden sonra düz karına sahip olurlar. İstenilen hanımlar bölgelerinde ameliyat ettirebilirler ve gelmiş Şebnem Hanım'ın yanına. İlkin diagnostikadan sonra size diyecek ki belki mesela şu, bu yakınlarda Nazile Hanım seferli buxaq ameliyatı istedi ilettirsin. Gittiği yanına dedi ki sizin buxaq ameliyatına ihtiyacımız yoktu. Orada başka bir ameliyat olmalıydı. Yani hele kimin yanına gidiyor ki sizi görende gözünde pul görünmesin. Yani gözünde bir güzelliği edebileceği beden şekillendirmede size destek olacak. Bundan ilave lipa feeling, lipa saksıya, buxaq ve kol germe, pişik temiye yani almacık çok olan da hanımlarda onları ameliyat vasitesinin üzüm bile arıqlaması, süt bezlerinin kişidilmesi ve büyüdülmesi. Bazı hanımlar aile kurmamıştan kabak ama beden kuruluşu ilerdi ki süt bezleri çok büyüdü ve bu kompleks olarak yaradır. Bilirsiniz ki geleceğinde ana olmağa hiçbir problemi yoktu. Çünkü Şebnem Hanım'ın istifade ettiği bu kişidilenleri büyütmek için istifade ettiği implantlar Amerika istehsalıdır bunlar. Yani çok güvenlidir ve ömrünün ahırına can bunun garantileri var. Yani burada hansı bir ucuz istifade olunacak bir bu implantlardan, implant dillerde ona istifade olunmur. Qəbula yazılmaq üçün 050-317-07-70 nömrəsinə zəng vurub, qəbullara zəng vurub. Reklamlara bağlanır, reklamlardan sonra buradayıq. Yeganə Rəşidovanın baş sponsorluğu, Medab Klinikasının xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, plastik estetik cərrah Şəbnəm Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, qüsursuz nitq və psixologiya mərkəzi, uroloq-androloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzinin sponsorluğu ilə tarixin bir günü verilişi davam edir. Dumanlı dağ.
minnettarım. Var olun, Allah sesinize kuvvet versin inşallah. Ama hele ki biraz dincelin, nece diğerler bir nefes fasilesi size vereyim. Doktorlarımızı, sualımızı vereyim. İlk önce Şebnem Hanım'dan başlamak istedim. Şebnem Hanım, lipofiling kimlere icra olunur? Lipofiling, yani lipofiling əməliyyatı pi dolğusudur. Yani bu zaman hansı nahiyelerdeki pasiyentde pi itkisi varsa, çökəklik varsa həmin sahələrə biz liposakciya vasitəsilə hansı sahədəki artıq pi toxuması var. Oradan liposakciya edirik, dekantasiya, filtrasiyadan keçirdikdən sonra, yəni o piyin təmizlənməsindən sonra təmiz pi toxumasını hansı nahiyelerdə çökəklik var o sahələrə enjekte edirik. Və bu zaman əməliyyatdan sonra 2-3 həftə ərzində ödem, qızartı baş verə bilər. Həmin sahələrdə cüzi istilik ola bilər. Bunlar hamısı normaldır. Patientlər bizim dediklərimizə riayət etməlidir. Yəni, əməliyyatdan sonra ilk 2-3 sutka ərzində həmin sahələrə buz qoyulmalıdır. Korsetlərdən istifadə olunmalıdır. Və dediyimizlərə riayət etdikdə, yəni piyin qalıcılığı da artır. Verdiyimiz əməliyyatın nəticəsi də effektiv olur. Lipofiling əməliyyatının şəkər xəstələrinə icra etmək olar mı, olmaz mı? Baxın, şəkər xəstələrinə heç bir əməliyyat icra etmək olmaz deyə bir şey yoxdur. Yəni biz ilk öncə bütün müayinədən keçirdirik. Bəli, müayinələrdən keçirdirik. Yəni şəkərin də tipləri var. Birinci, ikinci, üçüncü tip olmaqla bölünür. Burada biz acılıq şəkərinə baxırıq və 3 aylıq şəkər vəziyyətinə baxırıq ki, əgər normadan yəni bayağı bir yüksəkdirsə, bu zaman təbii ki, bu əməliyyatlardan pasiyenti çəkindiririk. Telefon ekranda görürsünüz, əgər hər bir nahiyəmizin əməliyyatı haqqında, yəni liposaksiya və lipofiling haqqında məlumat olmaq istəyirsiniz, Şəbnəm xanımı yığın, kömək işləri sizinlə həftənin hansı günləri əməliyyatlarda, hansı günləri isə baxışlar keçirilir və yazıla bilərsiniz. Anar doktor, transfer olunan saç kökləri illər keçdikcə tökülürmü? Çünki yoxsa ömürlük qalır? Çünki əslində bu sual bu insan orqanizmidir bu, amma yenə də bu sualı verirlər ki, yəni bugün qaş əkdirsəm 5 ildən sonra yenə də qaşlarım töküləcək. Bəli, Tarık bəy, özünüz də bilirsiniz ki, yəni biz tibbdə heç vaxt 100% garanti veriləcək bir şey yoxdur. Əlbəttə ki, bizim kökləri keçən verilişdə də qeyd elədim ki, ənsə bölgəsindən götürürük, qaş, saqqal və yaxud da saçda lokal əkimi olan yerlərə transfer edirik. Saçlar tökülmür və necə deyim, yəni xəstədə əgər ilərləyən zamanlarda, məsələn 2 il sonra, 3 il sonra əgər hormonal bir problem varsa və yaxud da xroniki bir xəstəlik aşkar olunursa, saçlarda əlbəttə ki, biz məsəl üçün əkdiyimiz saçların 80%-i, 90%-i tutur, yəni onlarda tökülmə olmur. İl keçdikcə 5 ildən sonra bəzi görürsünüz ki, saç həkimləri var ki, mən saç əkdirdim, töküldü. O insanın orqanizmasının asılı olan bir şeydir. Amma bu o demək deyil ki, əlbəttə ki, bu saçların 50% töküləcək, 50% qalacaq. Bu, uğursuz əməliyyat ola bilər və yaxud da ki, insanın yedirəm, özündən gələn bir problem ola bilər. Hormonlarda yüksəlmə varsa, özəlliklə qadınlarda biz bilirik ki, doğuşdan sonra bəzi hormonlar yüksəlir, bəzi hormonlar düşür. Yüksəlmə düşmə olanda, hormonlarda tarazlıq bir pozulma olduğu zaman, əlbəttə ki, bizim transfer etdiyimiz köklərdə tökülmə olur. Amma tökülmələr bu cürdür. Köklər qalırsa, köklər kövrəkləşir, tökülür. Bir müddətdən sonra yenidən çıxmağa başlayır. Amma bəzi alopepsi dediyimiz xəstələr var ki, lokal saç tökülmələri olar. Onlar stresə bağlı tökülmələrdir. O immun dediyimiz, yəni insanın qanında olan gələn bir tökülmədir. Onlarda bəli bir müddətdən sonra müalicə alınırsa, o tökülmələr yenidən öz yerinə gəlir. Bizim transfer elədiyimiz saçlar əlbəttə ki, biz garanti vermirik ki, 5 il, 6 il bu saçlar qalacaq, amma qalır. O deməkdir ki, 5 il, 6 il sonra töküləcəkmi? Xeyr, belə bir şey yoxdur. Hər hansı bir xəstəlik olursa əgər, tutaq ki, Allah göstərməsin, biz transfer eləmişik, 5 ildən sonra xəstədə xərçək xəstəliyi olur. Yəni, Allah eləməsin, bu belə bir şey. Yəni, hədə bu sığortalar bir şey. Kimya terapiya alırsa, əlbəttə ki, tökülmə olacaq. Amma bizim qoyduğumuz saçların 80%-ində heç bir tökülmə görülmür. Məsələm, nömrələr, telefon nömrələrini ekranda görürsünüz. Zəng vurub, bütün maraqlandırılığınız suallarla sualları verə bilərsiniz. Ağcabətdən zəngimiz var, hər vaxtınız xeyir olsun. Çox sağ olun, çox sağ olun. Kiminsə qohumusunuz buradakilərdən, yoxsa? Yox, mən bir şey deyim ki, o Laçın soy dairəsində mən yaratmışam. Nəyin? Nəyin üzrə istəyirəm? Laçın soy dairəsi, Laçın soy dairəsi. Laçın soy dairəsini siz yaratmışsınız. Soy dairəsini. Soy dairəsini, alqışlayaq buradan gəlin, Laçınımıza ilk Azərbaycan. Allah sizi var versin, var olun. Sonra Sevinç Məlimgilin kəndində olmuşam, Sarcalı kəndində, vaxtı ilə. Tərtərisiniz? Yox, Ağcabədlisiniz.
halim dövdü. Sonra da atam 1937 yılında Göyçe'de Rus dili müellimişti. Göyçe'de Rus dili müellimişti basabız. 37. yılda Göyçe'de işte. 37. yılda. Her gün de sizin verilişinize bakıram. Her gün demeyi var ki 12'de geldim eve. Canım sizin, Allah sizi var versin. Konaklarınızı sağlayırım, sizi sağlayırım. Var çok sağ olun ki böyle verilişler takdim edersiniz. Var olun, kurban olarım, var olun. Objektifliğinize, bile bir neyse bir şey götürdük, hepsi verilişinize. Başınıza dönerim. Biz de sizden, bak böyle zahmetkiş Azerbaycan'ın vatandaşlarına hemşe gurur duyuruq. Siz benim indi atam yaşındasınız. Bilmiyorum yaşınız neçədir ama bir anasını... 70 kurban olaram, siz atamdan da hatta yaşlı böyüsünüz. Allah sizi var eləsin ki, bu yaşınızda da böyle Laçınımızda gedib o su idarəsində bir əziyyətiniz var. O qabarlı əllərinizlə saxladığınız evlatlarınızı Allah xoşbəxt eləsin. Çünki 44 günlük müharibədə də bizim Ağcabədidən bir çox bölgələrimizin, hər bölgədən şəhidlərimiz də oldu, qazilərimiz də oldu. O valideynlər hər dəfə deyirəm, o kasıbçılıqla evlat böyüdüb, başa çatdıran və bu vətən uğrunda canını belə fəda etmək üçün əskərliyə göndərən, hərbi xidmətə göndərən bütün valideynlərin əllərindən öpürəm. Qurban olaram sizi. Var olun, qurban olaram sizi. Var olun. Deyirəm Sevinç xan, doğrudan da biz çox xoşbəxt xalqıq. Bilirsiniz niyə? Çünki biz bu müharibədə necə hadisələr gördük? Bir yaşlı ananın gedib öz təqayüdünü müdafiə fonduna köçürdən gördük. Evində qoyunu kəsib, qapısının ağzında soğutma edib, əskərlərə paylaşanlar gördük. Bir dənə aktrisat deyəcəm, adın bilmirəm, o istəmir çəkmək, çox yaxın, elə çəkəcəm, Savalan qrupunun. Yox, yaşada göçürüm, onda yaşad fondu yox idi. Müharibə gedə-gedə yox idi yaşad fondu. Bəli. Yox, yox idi onda. Mən buradan Həlmət Sultanı salamlayıram. Həlmət Sultanı yəqin tanıyırsınız. Savalan qrupunda oxuyurdu o vaxtı. Novruz müəllim rəhmətli ilə bir yerdə. Həlmət xanım quru maaşa qulluq eləyən bir insandır, bir xanımdır. Özdə siz təsəvvür edin, verilişlərə də belə çox nadir hallarda gedir. Nə bilim, biraz çəkilib öz ampulasındadır. Amma Həlmət xanım 300 manat maaş alırdı İrs ansamblından. Ritolik inanırsınız, onu elə-elə də bir ayın aparıb, onun heç yerdən gəliri yoxdur. Nə toyu var, nə tamaşası var. Amma ürəyindən keçib o. Amma ürəyindən keçib, onu nəyə görəsə eləməyib. Elə dedim, zəh vurdum ki, haradasa belə hal-əhval tutanda dedi ki, mən bir dənə əskərlərim fonduna pul keçirib gəlirəm. Biz görürüz, müdafiə fonduna pul keçirib gəlirəm. Yəni, bu bilirsiniz nə deməkdir? Bu bizim xalqımızın, millətimizin o humanistliyimi deyim. Biz çox gözəl xalqıq. Biz də bəlkə də özümüz öz dəyərimizi başa düşmürük. Get-gedə bilirsiniz, görünən baxa nə bələkçi ki, bu günləri ölkə başçımızın yürütdüyü siyasət hər şeyi göstərir ki, bugün xalqımız da hər şeyi açıq aydın görür. Düzdür, hər bir ölkədə problemlər var. Hər bir ölkədə problemsiz ölkə yoxdur. Yəni, dünyanın ən sağlam ölkəsi deyirlər ki, Şvitsariyada, hansının ki, dünyanın ən böyük bankları oradadır ki, orada banklarda heç vaxt pullar batmır, amma orada da problem var. Məsələn, Rusiyanın ən böyük imkanlı milyarderlərin pulları orada dondurulub. Orada da haqsızlığı var. Orada da vətəndaşın hansısa bir mövqeyində problemi var. Ona görə biz əlbir olmalıyıq. Biz 30 ildən artıqdır ki, müstəqil ölkəyi qurban olun, neçə əsrdir Rusiya var, müharibə edir, hələ də başa çatdıra bilmir ki, uzub ya uduzub, hələ də bilmir. Amma biz baxmayaraq ki, nə qədər təziklər var, Fransa bir tərəfdən, obrası bir tərəfdən, amma yenə də biz qalib ölkə olduq. Xan kəndində bayrağımız bugün asılı, bir müharibəsiz anti-lokal tədbirləri nə idi? 3 gün, 5 gün keçdi, düzdür, orada da şəhid verdi. Amma bu bayraq varsa, bu bayraq da elə alqanımız, şəhidlərin alqanı ilə rənglənən bir bayraq. Mənim oğlum Türkiyədədir, yəni qardaş ölkədir də belə baxanda. Amma gedib orada, ora gedməmişdən, siz təsəvvür edin, orada qəbul oldu, buyur Allaha şükür ora. Yəni, ora gedib, gəlir mənə zəh vuranda, vurdu, birinci sözü bu oldu, laf birinci dəfə. Dedi, ana, qurban olum öz ölkəmə. Sən bizim verilişdə olmuşdun, amma Sevinç xanımdan olmuşdun. Çoxdan olubdu, tarixin bir günü. Bax, o vaxtı bu sualı vermişdim, indi amma bu sualı vermək eyni sualı düz olmaz, çünki o sualı vermişdim məncə. Bu illər keçdikcə Sevinç xanımdan götürdüklərim var. Amma başqa bir xanəndələr varmı ki, ona da qulaq asırsan? Yəni, xanımlar olsun, bəylər olsun, misal üçün Mənsum İbrahimov olsun və bir çoxları var ki, Allah Arif Babayevacan sağlığı versin. Düzdür, indi oxumasa da onun lentdə var yazıları. Yəni, varmı ilham aldığınız, oxuduğunuzlar? Mən də ilk öncə hər birini salamlayıram, ustadın başda olmaqla. Təşəkkür edirəm, yəni, dəvətə görə.
Təbii ki, Sevinç xanım bizim... Biraz bək danışı, oxuyanda səsini zil tutur, belə işitmirəm. Sevinç xanım bizim əvəz olunmazımızdır. Mənəvi ana deyirik biz Sevinç xanıma. Ustadımızdır, dəyərlimizdir. Təbii ki, var xanımlardan Gülyas xanım, Səkinə xanım, Məsum müəllim, Təyyar müəllim, yəni hər birinə qulaq bəs asırım. Özün bir ifaçı kimi bu günləri yaxşı milli janrda, deyim, pop janrında oxuyan ifaçılarda hansı xoşuva gəlir? Bugün gündəmdə olan müğənnilər var da. Mən birazdan sizə şəkillər göstərəcəyim və sizdən hər müğənni haqqında bir fikir istəyəcəyim. Yox, oğlan oxusun ondan sonra. Olar mı? Sücayətdən sonra. Sənin be... Siz niyə deyirsiniz ki, Sevinç xanım? Yox, mən onu demirəm. İddiat edir bir də. Yox, yox, işte. Deyirəm ki, qorxmadan çək də. Rahat danışdı, yəni bu müəllimdə, amma sənin də bir zövqün var. Kimləri bəyənirsə bugün gündəmdə olan müğənnilərdən söhbət gedir? Mən ən çox sevdiyim Röyə xanımdır. Yəni çox sevirəm. Yəni Tünzali xanım, Röyə xanım, yəni bunları çox sevirəm. Aygün xanım, sənin yaşıtlarından. Gənclərdən muğam ifaçıları deyirsinizsə? Yox, muğam demirəm. Yox, yox, popşanır. Mən ən çox sevdiyim Röyə xanım, yəni Aygün xanım belə. Da işə düşdüydü, indi hamı ən yaxşı yer tapıblar, Aygün xanım, Röyə xanım, pis o. Ondan başqa qulaq asmıram, üzrə deyə bilmirsən, o tərəfi üzrə qalırıq belə. Sücayət, dur Sücayəti burada da göstər, çünki birazdan sən sual verəcək, sən bizdə olmuşsan, amma salamla gidən, bayaq imkan olur. Ümumiyyətlə, Toluq, Sücayət indi hazırlaşana qədər, Sücayətin mahnısın köhlüyü. Mən bunlara deyirəm ki, oturun, bax, popa qulaq asın, caza qulaq asın, hamısına mən özləri desinlər. Və oturub, nəysə, hansısa bir muğamı keçəndə, Şahnaz muğamı keçirəm də, məsələn, Aytaca və yaxud Gülnara. Deyirəm, ged otur, Aygün Bayramovanın oxumaq. Mən həmişə bunlara onu misal gətirirəm. Aygün Bayramovadır, Nəzakət Teymurovadır, Gülyaz Gülyanaq bacılarıdır. Onların və ən birinci onlardan əvvəl Şövkətə, Tükazbana, Sarıya qulaq asın, ondan sonra keçin onlara qulaq asın. Və həmişə deyirəm ki, görürsünüz Aygün xanımın xanımlığın, Nəzakət xanımın meydan giririn, Gülyazın, Gülyanağın meydan giririn. Yəni, hərəsin... Şahna Saşımova, Aybən Saşımova... Onun bir kəsmə şikəşdəsi oxuyub ki... Bəli, Şahna Saşımova bir kəsmə şikəşdəsi, valla, çox gözəl. Yəni, sözüm ondadır, adların çəkmək çoxdur heylə o cür sənətkarlarımız. Həmişə deyirəm ki, tək mənim dərsimdən öyrənməyin. Gedin, o mütaliyə də, deyirlər, bizdə deyil, əlavə mütaliyə. Bunlar olunmalıdır, mütləq olunmalıdır. Sücayət, buyur, sən salamla bir ekranda izləyənlərə. Hər vaxtınız xeyir olsun. Mən əvvəla tarixin bir günü izləyən, ekran qarşısında əyləşib tarixin bir günü verilişini izləyən tamaşaçılarımızı salamlayıram. Siz başda olmaqla kollektivi salamlayıram və müəlliməmizi salamlayıram, dəyərli həkimlərimizi salamlayıram. Bu gün kimə gəlibi? Musiqiçilərimizi salamlayıram. Ay, aldı, qoyun, verim de onu. Aytacım da sizin üçün tort gətirir. Mən tort yemirəm, əmə Şəbnəm xanımın yanında tort deyirsən, məni burada bısar. Tort eləsin, üstündə də fort eləsin məni. O boyda əziyyət çəkib mənim üçün. Bunu Aytac gətirir. Bunu Aytac gətirir, mənim üçün. Güllərə yaraşırsınız siz. Şəbnəm xanıma. Ya, ucaq bundan sonra nə inəmək lazımdır? Şəbnəm xanım. Oğurra gidən onun, necə deyirlər, onu oğurra apar onu bir... Amma ihtiyac yoxdur məncə, amma biraz eləmək olar nəsə. Məni? Hə, iliyə gəl səni. Gedəcəm yayda Allah qoysa. Yayda olmaz onu eləmək. Olmaz yayda eləmək. Payıza gələrəm inşallah. Yox, mən həqiqətən Şəbnəm xanımdan üçüncü verilişdir biz olaraq deyirdim. Heç mən saymamışam. Sizin verilişdə olmuşam, özdə üç dəfə olmuşam. O məndən başqa şey yox. Bəyək sizə deyirəm, üzündə elə bir nur var ki, o bizə əməliyyat eləməsə, belə öz-özümüzdən arıq. Canımsınız, ürəyimsiniz. Çox gözəl, üzündə bir nur var. Həkimin özünün üzündə nur olmalıdır, canımsınız. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Bəli, Sücayət, buyur. Yox, salamladım bir dəfə, indi keç, yox, oxuma, başqa şeyə keç görüm, deyən, ey, Sücayətin rəyi doludur, deyən görüm. Sücayət, evdən baxan var? Təbii ki. Neçə uşağın var? Üç. Allah sağlasın. Heç evdə, ailədə, uşaqların içində atasının yolunu gedmək istəyən var mı? Kimdir? Bəli, iki nam oğlum muğamdadır, 5-ci sinifdədir bu yıl inşallah. Bir oğlu da qəşə idmançıdır. Aha, nə idman növü ilə? Nə idman növüdür, küləkçidir. Həmi güləş. Amma profesional məşğul olur bu ilə. Bəli, bəli, bəli. Amma bu uşaqlar deyilsən muğamda, müəllimləri kimdir indidən? Fədail Qəhrəmanov. Fədail Qəhrəmanov, bu harada, Sumqayıtdadır? Yox, Qaradağlarının Löşbatanda. Qaradağlarının Löşbatanda. Deməli, atalarının yolunu gedəcəkdir. Bəli, bəli. İnşallah. Dursun onda, Sücayət bir Sücayətini göstərsin. Gələcəkdir, iki tələbəm gəlir gələcək, inşallah. Gəlir elə indi. Gələcəklər. Bir şey qeyd edəlim ki, mən oxuyacağım Ələkbər Tağıyev, sözləri Ənvər Rıza. Buyurun. Canımsa, buyurun. Müzik
sözler var. Ne yaxşı can alıcı mehrimane gözler var. Baxanda şöhret edir ama İmami cezb eyleyen arkana gözler Şam bitmiyor, sözüm bakma.
Ay teşekkürler, teşekkürler. Bugünlere Sevinç Hanım, ne kadar hazırlaştırdılar bu verişin? Yoksa bunların çoxu ekspromptu mu? Ekspromt da olanı var. Ama ben size bir söz deyim. Fikir verirdiniz, vermirsiniz. Ben birinci defa sizin verişe bunlarına gelende ürəyim belə bunlar fikrim bunların oxumaqlarının yanında kalırdı. Məsuliyyət taşıyırsınız da. Çünkü vətəndaşların karşısında bir hesabat. Ama bugünlerin maşallah olsun. Yani o bu iki, bir il ərzində görün ne kadar bunlar. Bir yaraşırsa ama götürün biraz rahat oturasınız. Görürüm. Ne kadar bunlarda irəliləyiş var, ne kadar puxtələşiblər, ne kadar profesyonallar. Düzdür, hələ profesyonal demek bunlara tezdir. Ama sadece olarak çok puxtələşiblər, maşallah olsun. Hamısı sağ olsun. Elə tarımıza, kemançımıza da, ansamblımıza da teşekkür ederim. Zümrüt Hanım, zəngimiz var. Çok sağ olun. Zümrüt Hanım. Koşun da, biz orada ne inirsiniz oturup? Ne inirsiniz biraz? Hı? Neyin yersiniz orada? Mənə de deyim, mən de gəlim oturmuşsun yanımızda. Deməli, Aytaş, bax, yox, adları səhv salam, üzr istəyirəm, Gülnar. Gülnar, sən keçən dəfə bir olunur, səndə də valideynlərindən zəng vurmuşlar efirə, yoxsa yadıma düşdü mənim, hə? Bax, evdə səndən başqa ifaçılıq var mı, yoxsa bu, yəni nəsildə ya da qohum əqrəbədə var mı ki, xanəndəliyinə ya da başqa bir janrdan oxuyan? Bəli, var. Kimdir? Əmlərim. Əmin? Əmin, hə, əmin. Əmin. Bəli. Əmin. Bunların səslərini mən kəsə bilmirəm. İndi burada səsləri çıxır. Burada sizin yanınızda biraz, burada sinif deyil axı. Burada indi sizinlər ki, ay Allah, müəlliminin yanında kızın səsi çıxılır. Siz bir gün bizim sinifə gəlin, oturun bizim sinifdə. Bax, çayımız qəşək, özdə kəhliyə oturur. Hə, siz deyil olmalıdır. Siz yayda da bir qızdırmamız var. Bütün gün səsə görə kəhliyə oturur, saat qurban olur. Elə gözəl bir süsə açıq qızlarım, maşallah. Aytacdakı, maşallah. Onu da görürsən ki, gətirir. Elə uşaqlar da mənə baxdı. Bu tar ifaçımız, kemança ifaçımız bunlar. Fərhadla Mahir. Bunları siz necə, özünüz mü istəmişsiniz ki, sizi müşahidə edin? Hər yerdə mi belədilər ki? Yox, bunlar da bizim Asəf Seynalının tələbələridir. Mahir Suqayət üçülüşünün tələbəsidir. Siz ama başqa ifaçılığına gəlmişsiniz bizim. Düzdür mü kardeş? Gelmiştiniz buraya. Yok Sevinç Hanım'dan başka. Yok Sevinç Hanım'dan. Ay Allah 3 defa da gelmiş. 3 defa bunlar gelmiş. Bunların təsəvvürü mənim sinifimdə kampaniyatır, müşahiyyatçı başqadır. Başqa adam olur. Faik müəllim var burada. Ama mən belə gənclərə həmişə indi mən özüm eləyəm. Çağırıram, deyirəm ki, öyrənmək istəyirsiniz. Hələ var çox tarçalanlar, çağırıram. Deyirəm, gəlin oturun, məşq eləyin. Həm öyrənin, işi görün mənim üçün, öyrənin özünüz üçün. Eləsə olur, deyilməsə olun, olanda olur da. Aparırıq, məsələn, toylar. Çünki sağ qulağım işləmir. Çünki bunu bura bağlayanda işitmirəm işte. İndi istəyirəm, bunu çıxardığında işitirəm. Deməli, bu stroydan çıxıb şey. Bunu gedib yenidə motorla yüzdürməliyəm Moykada. Ağcabəddən maşallah bugün bütün Ağcabədlilər bizə zəng vururlar. Əcəb edirlər. Hər vaxtınız xeyir olsun. Salam mələkim. Necəsiniz? Sağ olun. Bütün aparıcı başda olmaqla. Ay, sağ olun. Aparıcı başda olmaqla bütün heyətinizi salamlayıram. Əcəb edirsiniz. Necəsiniz? Çox gözəl vermişlər aparırsınız. Çox sağ olun, qurban olaram sizə, var olun. Qazanarım, mənim nəvəm də orada tarçalandı. Ay Allah, Mahirin babası yığıb bizə. Mahirin babası, heç Mahir sev... Mahir baba deyil. Tarçalan, Fərhad. Fərhad, baban deyil. Fərhad. Adınız nədir, müəllim? Adil Rızayım, Adil Rızayım. Babam deyib, üzün gülsün. Adam baba, ay Allah. Ay baba. Bəli. Bu balacı olanda bunu şapatlayıb eləməmişsən? Yox, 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 onu çox istəyirəm. Bu heç təəccüblənmədi ki, baba istadmadı səsdən babanı. Hə, mən onu çox istəyirəm. Bir salam dinam babava. Salam baba, hər vaxtın xeyir. Alo. Alo. Alo, nə tərsən baba, nə var, nə yox? Sağ ol, sağ ol. Təbrik edirəm səni. Sağ ol, ya. Vay Allah, qanavalı, başıma dönərəm sən. İndi mənə bir söz dinəm. Təbrik edirəm. Bir dəqiqə, baba. Sağ ol, baba, sağ ol. Acan. Canım qurban olaram sənə, qulaq az. Ad ver, neçə evladınız var? Mənim 6 evladım var. Nəsə belə fikirləşdin, 3-4-dür, bəlkə Rusiyyətdədir, hə? Yox, yox. Hamısı buradadır. İndi Fərhadın adını sən vermişsən, yoxsa yol anası, atası verib? Yox, yox, Fərhaddır, Fərhad onu ata... Yox, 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 ad vermək, ad vermək. Nəvələrə ad verəndə? Ad verəndə onların babası deyil, həmmə Fərhaddır. Hə, başıma dönərəm sən. İnşallah toyunu görəsən, inşallah Fərhadın. Mən də sizin başınıza dönüm, qurban vururum. Neçə nəvəmiz var, neçə nəvəmiz var ümumilikdə? 13,
Vay Allah saxlasın. Allah sağ ol. Nəticə toyu görəsən iş. Görüm nəticə toyu. Sağ ol. Görüm nəticə. Neçə yaşın var? 77 yaşım var. Tutmu gözləyməsin sən. Nəticə toyu da görmüşsən. Başıma dönərəm. Öpürəm sizi. Başımıza dönürəm. Var ol qurban olaram sizi. Sağ ol qurban ol. Ay Allah. Mən sizə qurban olum. Ay Allah. Mən sizə bir Sevinç xanım. Sizə qurban olum. Deyirəm ki, axsaqqal ağ bir şey xeyr duası doğrudandır. O qədər deyir, o ruzulu olur ki, o mən baxıram bəzən ki, verişlərdə görürüz sosial. Fərhad, gözləmirdin babanın zəng vuracaq. Ver mikrofonu ona görüm. Bək tanışdan işdim, hə? Xəbərim yox idi, yəni... Babanın səsini tanımadın? Yox, tanıdım, tanıma, deməmişdim də, çıxacam efirə. O niyə deyirsin ki, o baxırdı, sevimsin verişə baxmırlar, sağ ol sənə. Baxırlar, yalan çıxırlar. Sən özün Ağcabədənsən. Bəli, bəli. Bəs görürsən, sizdə bəs tar ifaçılığı kimlərdə var misal üçün də? Baba nə işlə məşğuldur? Baba heçdir, belə evdə ancaq. Deməli, atom istəyib ki, sən tarif ifadəçisi olasın. Sevinç xanım, uşaqlıqdan sonra, məsələn ki, mənim anam qarmon müəlliməsi idi. Bir gün məni qoydu, tarda məncə olmamışam, bizdə tar yox. Bir gün piyanoya qoydu, bizdə kifayət müəllimə vardı, indiyəcə salfiyyət şudan. Doremi fasoləsi idi, ödosi idi, ay Allah, getdim anama, yox, yox, mən istəmirəm, həkizlər bürcəyəm. Sonra məni nağaraya qoydu, Fərhad müəllim, onun da adı Fərhad müəllim, Qaraşğurda Mədəniyyət Sarayında işləyirdi, indi də mənim əmim də nağara çalandı, Teyran. Nağaraya qoydum, yox, anam, əlim ağrı, nağaraya da gedmədim. Qarmona heç gedmədim, yəni istəmədim nəsə də, görmədim. Amma sizcə uşaqları, bax, indi tar, kəmança, qarmon, məcbur edib qoyanda bu yaxşıdır. Musiqi məktəbinə, musiqi çayləsi idi də, düzdür, yoldaşı musiqiçi deyil, amma oğlumu qoydum, gəldi, özü də məllimi də çox yaxşı məllimi. Siz təsəvvür edin, gəldi bir gün, bir il, iki il oxudu, ondan sonra dedi, ana, bu mənlik deyil. Gətdə atdı ora, tar qalıb elə eləyibdə, həvəsi yox idi. Sözün üzü, əvvəldən mən deyirdim, mənim arzumdur, bir dənə tar çalan ol, sən müşahidə elə, mən doxuyum. Dedi, yox, kəs, vur boynumu, mən gedmərəm, musiqi mənlik deyil. İstəmirəm, düz deyiblərdə. Yox, həvəsi istəmədim. Şəbnəm xanım, sizin evlatlarınız necə? Musiqiyə həvəsi olan yoxdur da? Balacağımın biraz var. Nə istəyir? Piyanina. Ha, o yaxud, piyanina biraz, belədir ki, biraz, məsələn, bu qarmondur, tar, kamançı. Yəni, elə alətlər var ki, onları zorla göndərir. Məsəl üçün, oğlana deyirlər ki, məsəl üçün, get zorla skripkaçı ol. O da istəmir də bunu da. İndi fikirləşir ki, pis döyür ha skripka aləti. Amma istəmir də. Yenə deyirlər ki, nə bilim, o yekə, o kontrabas, o istəmir onu, amma uşaqlar var, ona marağı olur. Mən, Çünki piyanina çalan, qarmon da çala biləcək çünki, düz demirəm mi? Bəli, piyanina çalan, qarmon da çal. Sən də daha özümü tərifli, səndən başqa. Mən sizə bir söz deyim, bizim dövrümüzdə 80-90-cı illərə kimi də belə, hər gün, məsələn, mənim yadıma gəlir, bax, mən Ağdam küçələri ilə gedirdik də, musiqi məktəbindən çıxıb gələndə, avtovağzala, hər evdən birindən tar səsi gəlirdi, birindən qarmon səsi gəlirdi, birində piyano, hər məktəbdən sonra qoyurdular əlavə, o hökm deyil ki, nə, o geçsin musiqiçi olsun, amma sadəcə olaraq o uşağın dünya görüşünü artırmağıdır, dünyaya baxışın başqa cür olurdu, bilmirəm, mənim sözümü, bəlkə də... Yox, normaldir. İndi mən buradan da Mahirin babasına demək istəyirəm ki, çoxumuzu Mahirin babası da zəng vurması, nənəsi zəng vursun, olsun bir-bir. Yəni, belə olmaz. Nənədən zəng gözləyirəm. Mahirin nənəsi, nənə saxdı da ikisi də. Allah can sağ... Sənkilər niyə zəng vurmur? Sənkilər doğrudan... Səni çünki bilsən niyə? Evdə görmürlər. Buradan çıxıb toya gedirsən, toydan çıxıb bura gəlirsən, yatandan yatana evə girsən. Evdəkilər sən hiç görürlər be ya. Asif, neyin edir sənə də, yəni ki, evdəkilər burada görür. Hamısı bilir ki, səhər buradasın. Yəni, bak, gəlmirsən, hamımız buradasın. Sən neçə gündür yoxsan bəs, indi gəlmirsən. Gördüm, Space-də bir veriliş var, orada oturursan. Mən hər yeri görürəm, Yo, gedib oturub orada, bizim dostlarımızın bir verilişi var orada, düz dedim. Görürsən, mən oxunmamış aliməmi. Gəlin, bizim belə dostumuza, elə gəlin, Aytaca söz verik. Bunlara. Mən səhv salıram. Zümrüt, neyin yey? Onda hazırlarsan günlər. Mən sponsorları oxuyayım ki, sən rahat hazırlarsın. Mən Mahirin nənəsindən zəng gözləyirəm. Gözləyirəm, Zarafatçı. Zəng vursun, görək, haçan evləndirir bu uşaqları. Könlünü xoş edir. Baba ayağlar, deyir, təbrik edir, efirdə görür. Bu sənə qurban olar, anə. Bilirsən, niyə? Qəflətən görüb bunu. Deyib, bir görün, budur, budur. 100% birinci evlərinə zəng vurub. Deyib, uşaq oradadır.
bu kədəvəli tölük papaq qoyurdu ya, onun verişindədir. Bir də mən getdim, deyir, hə, sən o rayonda elə deyirlər axı. Deyirlər, bir gün rayonda mənə gördü, dedir, üzün tanış gəlir, mənə yaşlı bir adam. Deyir, bu kədəvəli tölük papaq qoyandısa, indi papaq qoymursan. Deyir, mənə, indi 100% fikirləşir ki, bu ora necə gedib çıxıb, başlığa dönərəm, baba. Gəlin, mən doktorlarımız haqqında məlumat verim sizə. Mən istəyirəm, Amerika Oftalmologlar və Orta Keratologlar Akademiyasının üzvü, Miyopiya və Lazer Mərkəzinin rəhbəri olan Günay xanım Əliyeva haqqında məlumat verim. Bilirsiniz ki, evladlarımız ən çox nədən əziyyət çəkir? Məktəb yaşında olan balaca sinif uşaqlarımız eynək taxanda kompleksə girirlər, onlara sataşırlar və ilk dəfə miyopiyanın qarşısını almaq üçün Günay xanım Əliyeva gecə linzalarını tətbiq etdi və bugün 170-dən çox evladımız gecələr bu linzalardan istifadə edir ki, səhər 100% görməklə eynəksiz məktəbə gedirlər. Və bundan sonra defokus linzaları da var ki, balaca balalarımız üçün bu defokus linzalarını da tətbiq edirik. İstənilən yaşda, misal şunda, eynək taxırsınızsa və istəyirsiniz ki, eynəkdən azad olasınız, Amerika istehsalı olan ağıllı linzalar var ki, onlar əməliyyat vasitəsilə sizin gözünüzə qoyulur və siz eynəyi atırsınız qırağa və 100% görməklə bundan sonraki həyatınızı yaşayırsınız. Bundan başqa Günay xanım da bilirsiniz ki, mərkəzdə gecə linzalarından başqa bir çox əməliyyatlar icra olunur. Blefaroplastika əməliyyatı, endoskopik qaş gərmə əməliyyatı, badam göz əməliyyatı, mirvari suyu əməliyyatları, bir sözün gözə aid bütün müayinələr və müalicələr əməliyyatlar Günay xanımın miyopiya və lazer mərkəzində fəaliyyət göstərən Günay xanım tərəfindən icra olunur. Siz də qəbullara yazılmaq üçün 050-850-85-00 nömrəsinə zəng vurub Günay xanımın qəbuluna yazıla bilərsiniz. Allah təala hər bir evə evlad nəsib edəsin, amma əgər sizin də xanımınız evlad problemi yaşayırsa, sonsuzluqdan əziyyət çəkirsə, 5 il, 10 il, 8 il, 10, nə bilim, 15 il uşağı yoxdursa və düşünürsə ki, bu problemdirsə, bir neçə həkimdə olmuşsunuz, mən sizə tövsiyə edirəm. Demirəm ki, mütləq ona gedin. Var bəzi aparıcılar, deyir ki, mən deyirəm sizə, yox, bunu Allah istəməsə, hə, 1000 dənə həkim deyirsə, bu alınmayacaq. Olcay doktorumuz bizim 10 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir və uzman mama ginekologumuzdur. Demək, bütün ginekoloji əməliyyatları icra edir. Həm açıq, həm qapalı. Əgər sizin də evladınız yoxsa, düşünürsə ki, probleminizsə, gedirsiniz doktorun yanına, sizi birinci müayinə edir və sonra ekstra karponal müalicə. Dərman daxil 2800 manatdır. Ege hospitalında fəaliyyət göstərir bizim doktorumuz və əmin olun ki, yüzlərlə ailənin ilk öncə Allahın, sonra da öz tibbi bilikləri sayəsində uğurla etdiyi bu ekstra karponal müalicədən sonra uşaq sahibi olublar. Siz də iştirakçı edilən 055-462-0171 nömrəsinə zəng vurun. Razi xanım telefonu götürəcək və qəbullara yazıla bilərsiniz. Sıralamanı pozmuşsa, deyim sizə, sıralama ilə başqa həkimlər olmalıdır, amma mən oxuyuram. Və əgər bu sonsuzluqdan əziyyət çəkirsə, bunun bəy tərəfindən də problemi ola bilər. Yalnız xanımdan yox. Ona görə də Ege Hospitalında əl-ələ tutub bir yerdə fəaliyyət göstərən 12 illik urologiya və andrologiya sayəsində uğurları çox olan doktorumuz Elnur Hüseynov da sizin bəylərimizin müalicəsində sizə dəstək olacaq. Əgər sizin bəylərimizdə sonsuzluqdan problem varsa, prostat vəzi xəstəlikləri, cinsi yolla keçən infeksiyalar kimi bir çox xəstəliklərin müayinə və müalicəsini həyata keçirir. Urologumuz, andrologumuz Elnur Hüseynov pasientlərdə son zamanlar penil implantların qoyulma əməliyyatında yüksək səviyyədə keçirir. Və bugünkü günün tibbimiz o qədər inkişaf olub ki, sonsuz olan və heç vaxt uşağı olmayacaq deyilən bəylərimizin əməliyyat sayəsində hüceyrələrindən, kök hüceyrələrindən o lazım olan orqanlardan götürülən komponentlərlə embriyonlar qoyulur və sizin özünüzün bəylər qanınızdan, canınızdan, belindən əmələ gələn uşaqlar bu ekstra karponal müalicə ilə əmələ gəlir və evlad sahibi olursa 050-452-97-52. Buyur, gəl. Nənə zəng vurmayıb hələ? Zümrüt. Zümrüt, sənin axırda öz nənən zəng vuracaq mənə burada. Yığacaq. Təh, buyur. Gecə keçər yan.
Yegane Reşidova'nın baş sponsorluğu, Medap Klinikasının xüsusi sponsorluğu, oftalmolog cerrah Günay Aliyeva, plastik estetik cerrah Şebnem Aliyeva, sonsuzluq uzmanı Olcay Turgut, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, urolog-androlog Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzinin sponsorluğu ilə tarixin bir günü verilişi davam edir. We'll be right back.
minnettarıq, var olun. Və doğrudan da bəzən verilişi ilə başlayıram ki, bəzi xəbərlər demək yadımdan çıxır, amma bu bizim show biznesimizdə, mədəniyyətimizdə baş verən ilin sonu hadisələrdir. Bilirsiniz ki, günü-gündən sosial media, musiqi platforması böyüyür və hər ilin sonunda bir çox müğənnilərin istər Apple Music'də istəyir, Yandex'də istəyir, Spotify'də və bir çox yerlərdə uğurları olur. Və dünənləri mediamızda bir xəbər idi, bunu deməliyəm. Bizim Respublikamızın xalq artisti, səsi ilə hər kəsin sevdiyi və mən ona belə bir öz yaşı ilə bağlı, ona belə bir, deməyim, ona bir titul vermişəm, nə ayıb olar, amma elə xalq artisti onun ən böyük tituludur. Rəqibsiz Röyadan söhbət gedir. Mən düşünürəm ki, öz yaşadları arasında və ördüyü işlərdə rəqibsizdir. Və bu illəri bilirsiniz ki, il sonudur. Spotify bir daha dinləyici vizuallarla trenddəki dinləmələri dilə gətirib. Biz isə Azərbaycanın ən yüksək göstərici müğənnilərini təqdim eləmək istəyirik. Və burada mən demişdim, burada say da var idi, niyə bu qoymamız bura? Dedim, axı redaktə eləməyin bu xəbəri. Kim redaktə eləyib bu xəbəri? Ən çox dinlənilən mahnı, 40-cı paralel, belə bir ifaçı var Azərbaycanda, gənclər indi tanıyır onu. Ən çox dinlənilən sənətçi. Respublikamızın xalq artisti Röya xanım birinci yerdədir. Ən çox dinlənilən albom Çirkin albomudur. Ən yaxşı çıxış edən gənc sənətçi isə Fəhmiyə, oxuya bilmirəm bu adı, təzə xanımdır. Və Röya xanım öz, göstərin də, nəyə gözləyirsiniz, mən deyim, göstərin o göstəricini də burada. Şəkil demişdim birinci verin. Yox, bunu yox, bu təbrikidir sonra. Bundan qabaqkini yenidə itirdiniz. 5 milyon 300 min dinləmə olub. Dedim, axı şəkili ayrı verin, videonu ayrı. Demişdim də, özünüzdə eləməyin, mən dediyimi verin. 5 milyon 300 min izləyicimə sayı olub və 297 min 70 saat dinləyicisi olub və Azərbaycan müğənnilər arasında birinci yerdədir və orada başqa müğənnilərimiz var. Təbrik edirik, Röya xanım öz İzləyicilərinə, dinləyicilərinə öz təşəkkürünü bildirib. Gəlin, səsli baxaq. Efirə verin onu. Mənim əzizlərim, musiqi sevərlər, mənim bu qədər sevib, bu qədər dinlədiyiniz üçün və Spotify-da birinci etdiyiniz üçün təşəkkürlər. Gəlirik, inşallah da ki, 2024-cü ildə bütün rəyinizdə olan arzulara çatasınız və hər zaman o gözəl, o məlahətli səsinizlə, Sevinç xan, bilirəm ki, siz də çox istəyirsiniz. İlahi, amin, Röyaya həmişə bütün gözəllikləri arzulayıram. Həmişə, bax, belə sevilsin, həmişə seçilsin və o balası Hüseynin gözəl günləri. Könül, nə baş verir burada gəlmiş sıfır? Nənə zəng qurmalıydı, aləmi qatınız bir-birinə. Xeyirli günlərin görəyim, inşallah xeyirli günlər olsun. Həmişə sevindirsin xalqın, millətin və onu sevən Qarabağlıları heç bir vaxt yanıtmasın, Allah onu həmiş ucala. Bəli, mən o mənim Qarabağlım, sevirəm Röyanı. Bir Qarabağlı kimi yox, bir Azərbaycanlı olaraq sevirəm. Röya Azərbaycanın fəxridir, Azərbaycanı sevirəm. Sevinç xanım, niyə bu günləri sənətdə sözlərini demiş insanlar bəzən gəncləri sıxma boğmaya salırlar? Baxın, dünən də biz gördüyü, mən çox gözəl başa düşürəm. Mənim Sevdə xanım Ələkbərzadənin sənətinə çox böyük hörmətim var. Sevdə Ələkbərzadə yetərin qədər özünü təsdiq etmiş ifaçıdır və səs diapazonları tam başqadır. Bəzən mənim də onda iradlarım olur, nədə? O da bir vətəndaş kimi, həm də mənim də özümə görə bir 20 illik bir peşəkar prodüserlik fəaliyyətim var. Mən istəmərəm ki, bizim xalq mahnıları biraz deyişilsin. Lay, lay, lalo, ho, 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 ho. Əcnəbilər, düz, Alim Qasımov da bunu eləyib. Amma bu bir layihədir. Mən Ay, lalo. Aylan o qızılı gülünü laxladı. Yəni, onu da Sevda xanım tam başqa Avropalaşdırıb. Bəlkə həm də bu gözəl bir şeydir ki, Avropa tamaşaçısına da Azərbaycan folklorunu tanıttırır. Amma dünənləri bizim Mədəniyyət Nazirliyimizin keçirdiyi tədbirdə orada çıxış edənləri gördüm və başa düşdüm ki, orada əgər bu günləri məni kimsə bəyənmirsə, mənim Azərbaycan mədəniyyətinə
orada oturan iki adam var ki orada oturmuş. Sevda Hanım'dan söhbət gibi. Onlardan çok töfələrim olub. Mənim 20 ildə etdiyim konsertler, etdiyim işler. Bu yaxınlarda musiqi forumu keçirildi. Orada mən səni görməyəndə, mən dedim nəyəcə Tolik burada yox. Yox, orada yalnız onların tanışları olurdu. Onların özlərinin tanışları var ki. Estağfurullah. Yəni biz hamımız orada dünən orada bir iki nəfər adam gördüm ki, onlar orada oturmuşdu və hansısa bir problemdən danışacaqdılar ki, musiqidə və Sevda xanım orada belə bir fikir bildirdi ki, bizim də vaxtımızda bayağı ifaçılar olub. Amma bugün ən böyük faciə odur ki, biz televiziyanı açırıq, radionu açırıq və o mahnıları dinləməkdən başqa o insanları bəzi aparıcılar sənətkar kimi təqdim edir və onlar özlərini sənətkar görürlər. Misal üçün, mən sənəti olmayan müğənniyə sənətkar deyə bilmərəm. Hətta komersiya vasitəsilə də bura çıxsa, yəni bu bütün kanallarda var ki, pul verib efirə çıxırlar, mən onlara sənətkar demərəm. Mən onlara bir təqdim edirəm ki, belə yeni ifaçı, gənc ifaçı. Sizcə bu günləri biz niyə görə trenddə olan, sevilən, milyonlarla izləyicisi olan müğənniləri qınayırıq? Axı, onları xalq sevir. Müğənni öz-özünə deyə bilməz, ax ki, mən gündə toydayam. Mən sizə bir söz deyim, mən bayaq yenə dedim ki, ola bilər ki, indi trenddədirlər. Mən trendi göstərici görmürəm. Göstərici görmürəm onu. Yəni, mən Sevda xanımın da bəlkə haqqı var. Mən də deyirəm, haqqı var. Haqqı var o sözləri deməyə Sevda xanımın. Amma gəncdirlər. Bunlara ola bilsin ki, biz onu bu kütlə arasında yox. Allah, mən yenə deyirəm, onlara çağırmaq lazımdır. Onlara məsləhətlər vermək lazımdır. Məncə cəsarətli olsaydı, orada o həmən cərgədə Damla xanım da oturmuşdu. Vaxtı ikən Damla xanımın sənətini bəyənməyənlər bu günləri orada, o tədbirdə Damla da oturmuşdu. Nəcə orada bir cəsarətlənib irad bildirmədilər ki, çünki Damla özünü başqa bir növdən də göstərdi axı. Bəli, elə onda ad çəkmək lazımdır. Və ona görə mən deyirəm ki, cəsarət insan içində olmalıdır. Bəli, bəli, ad çəkmək lazımdır. Bunu hamıya şamil eləmək olmaz. Elə gənclərimiz var ki, mən o günlər bizdə Beynəlxalq Muğam Mərkəzində söhbət gedir. Deyirlər ki, bizdə məsələn proqramları quranda deyirlər ki, yaşıt söhbəti var, yaşıtlar var. Mən bir də kəlmə bir söz dedim. Dedim ki, bizdən yaşca sonradan gələnlər var ki, bəli, Allah hamısına can sağlığı versin. Biz öz yaş, onların dövründə biz, valla, nə bilim, nələr oxumurduq. Amma indi bugün gənclərə mən baxıram, məsələn, deyək, ha, Aytaca baxıram, Gülnara baxıram, Şücayətə baxıram. Bunlar o qədər gözəl işləyirlər özürəl. Bunların hələ, bunlar zəifləridir, mən hələ deyim. Şəkillərə hazırlıq, Sevinç xanımlar. Çox gözəl ifaçılarımız var ki, valla, quran bu saatları mənəm sizdən yalnız, gənclərdən soruşmayacağım. Yalnız siz, gördüyümüz müğənni haqqında ilk təsiratınız nə olur? Sənəti haqqında qısa nə deyə bilərsiniz? Buyurun, başlayaq. Nəfəs, tanıyırsınız? Çox qəşə şirin səsi var, çox gözəl oxumaqları var. İki pəncərə göstərin xanımı danışanda. Qəşə şirin səsi var. Bəzən mən özüm də ona deyirəm. Deyirəm, ay qız, repertuarını düzgün seçmirsən. Özü də hamısı ilə da münasibətim var. Bəzi o xalqlar, əməkdarlar deyir, yox, mən onları tanımıram, niyə tanımıram? Tanıyıram da, özü də efirdə görəndə qulaq da asıram belə, görüm nə oxuyur. Mənə maraqlı gəlir, görüm bugün nə oxuyacaq. Yəni, bəyənirsiniz ifasını. Çox, çox gözəl səsdir. Özü də Muğam keçib Şəbnəm Tovuzda, Qəzəfər Abbasov. Qəzəfər müəllimin tələbəsi olub. Tələbəsi olub. Çox gözəl səsi var, çox. Növbəti müğənnimiz? Aysin İsmailov, Rəqsənənin qızı. Bu da bizim Şıltaq qızımızdır da. Yəni, özünə məxsus oxumağı var. Anası da, maşallah olsun, Rəqsənə xanım. Çox gözəl bir insandır, xeyrxalq bir xanımdır. Elə bu sənətkərlər arasında ən xeyrxalq insan mən deyərdim ki, Rəqsənədir. Sağ ol sən, Rəqsənə. Növbəti müğənnimiz? His, tanıyırsınız? Bunun da mahnılar, qeyri-adi mahnıları var. Qulaq asıram da, bəzən düzdür, oturub dəqiqliyinə qulaq... Təbii ki, siz janrınız deyil. Janrım deyil, amma özünə məxsus oxumağı var. Növbəti? Bunu mən nəyinə qulaq asmışam. Hə. Bir dənə türk mahnı soğuluyub, oxuyub, çox gözəl. Babası bilirsiniz də tanınmış. Bilirəm, şəkillə, Aşıq Ələsgərin nəticəsidir, ya kötücəsidir. Çox gözəl səs keyfiyyəti var. Növbəti? Bunu yalan deyərəm, bunu tanımam. Elvin Babazadə.
Hem onu tanımıram, eşitmemişim, yalan diyelim. Eşitmemişsiniz ki, gençliği, uğurları var ama eşitliği normal adı bu. Yaraşığı var, səhviyyə yaraşığı. Bizim Sirvanta koymur, o da yaraşığın sənətində. Növbəti, Şəbnəm Qəhrəmanova. Şəbnəm, bu da çox gözəl oxuyandır. Yəni, özünə məxsus oxumaqları. Özü də yaxşı, hamısı da yaxşı qızlardır. Valla, mən sizə deyirəm, illərlə dərs verdiyim, təlbələr var ki, heç birisi üstümə gəlib mənlə görüşmür. Amma bunlar hamısı üstümə qaçırlar. Zeynəbin səsi, oy, mən sifdə o Mikailin verilişində bir sevimli şov verilişi vardı. Bu qız təzə çıxmışdı ora. Mən o qızda elə bir xeyir dua verdim ki, maşallah, xeyir duam da düşərli oldu. Həmin gecə gənciyə toy tutdu, çıxdı, getdi. Vay, maşallah, növbətim. Bu oğlanı yalan deyərəm, bunu tanımır. Ayaz Babayev. Eşitməmişəm. Eşitməmişsiniz, amma keçən il Pantinin Türkiyədə keçirdilər nominasiyasını qalibi olmayan janrı sizin janrınızdır. Janrım deyil. Əslində bunlar lazım görürdü, amma əbi yoxdur. Amma yox, eşitməmişəm, günah mənim günahımdır, görməmişəm. Türkan Vəlizadə. Bu da şirin səsli qızdır, yaxşı nazdır, qəmzəli, səhniyə yaraşan xanımdır. Niyə gözəl? Cəmaat, millət sevir axı, Tolik. Nətər mən buna deyə bilərəm ki, millət sevir, cəmaat sevir. Bu da sizin böyüklüyünüzdür əslində. Və bax belə, yəni mən sizdə nə gördüm? Təbii ki, mən sizin sənətinizlə onların sənətini heç vaxt bir yerə qoymaram. Yox, bu mənim öz mövqeyimdir. Mən onlara söz deyə bilərəm. Mənim stajım da, camiyədə olan nüfuzum da bu show biznesdə buna ixtiyar verir. Mən deyə bilərəm. Mən xalq artistlərinə söz deyə bilərəm. Çünki mənim də ən azı 15 yaşım yox. Siz bugün o qədər alicənablığınızı görür, heç kimin xətrinə deyilməz. Yox, birisiniz... Çünki, amma mən müğənni tanıyıram ki, burada bu şəkilləri göstərmişəm. Elə bir agresiyini, ay bana, bunların nə günahı var ki, bunların cəmat sevir. İki dənə oxuyan göstərdiniz. Yəni, o mənim günahımdır. Yəni, o mənim günahımdır. Ola bilsin ki, yəqin ki... Normaldır, bunların janrı da başqadır. Mən açıq deyirəm, hamıya da qulaq asıram, hamını gözləyirəm, görürəm, bu nə oxuyur, görürəm, nə ifa eləyir. Niyə ki, maraqlı, elə bir maraqlı mahnılar oxuyurlar ki, valla birdən... Hə, nə oldu bizim Muradımızın nənəsi? Eşitdim ki, Muradımızın nənəsi telefon bağlantısına qoşulmalıdır. Özdə Cəllabatdan. Murad Cəllabatdır, sən mikrofon verin ona. Nənə, bir səniyə nənə bəlkə reklam saat görüb ona görə. Murad, nənin özü yıl. Mahir. Mahir, aləmi qatıracaq bir-birinə. Mahir. Çünki bilsən, bayaqdan gəzirlər oraya, bura bir dənə zəngi qoşa bilmirlər. Məni gözləyirlər ki, deyim, ona görə mən bax, üçüncü hissədə, bugün iki hissə getdi. Heç də olmaz, siz narahat olmayın. Nənə əgər zəng vurubsa, deməli, onun yanında kimsə var. Bilirsən hansından önündə zəng vuran? Cəllabatda kimdir? Cəllabatda var. İkisi də oradadır. İkisi də oradadır, bəli. Qənimət nənə. Bəli, bəli. Atanın anasıdır. Bəli, bəli. Neçə nəvəsi var Qənimət ananın? Beş. Kəmi beş. Papadır, bibi var. Bəli, iki dənə də bibim var. İki bibim var, bir papadır. Sizin ailədə kamança sənəti ilə ya da başqa bir musiqi aləti ya da ifaçılığa məşğul olan var? Mənim babam olub, həvəskar tarih ifaçısı olub belə, amma peşəkar olmayıb da belə. Peşəkar olmayıb. Sən bu sənəti niyə sevdin? Kim sənə sevdirdi bunu? Mən bu sənətə özüm sevib gəlmişəm belə. Yəni, evdəkilər məcbur eləmək. İdealın kimdir kamançı ifaçlarının? Respublikamızın əməkdar artisti, mənim əziz kumirim Elnur Əhmədov. Mən hal-hazırda da ondan dərs alıram. Maşallah. Mən bu arada mənim Sumqayıt Musiqi Kollecində təhsil alıram. Buradan ixtisas not müəllimim də Natavan müəlliməyə salamlayıram. Natavan xanımıza salamlayaq. Oradan da kamançı ifaçısıdır Natavan xanım. Bəli, bəli. Mən hər zaman tar görəndə xanımlar içindən bizim gözəl, Ceyran xanım Haşimova mənim yadıma düşür. Mən Ceyran xanıma can sağlığı arzu edirəm. Bilirsiniz ki, xalq çalğı alətlərində və yaratdığı ansamblıdır. Ceyran xanımın Lalə Qızlar ansamblı Azərbaycanda yeganə ansamblıdır ki, qadınlarımız. Və mən buradan dostumuz Humay. Humay bizim gözəl tarzənimizdir. Demək olar ki, tarz sənətini mən axşamlar biri görürsün, görürüm ki, canlı yayımda canlı açıb TikTokda ya da Instagramda ifa o qədər mənə xoş gəlir ki, bu sənəti sevirlər. Çünki Ceyran xanım dedi ki, bir açıqlamaların birində dedi ki, mən o tarı o qədər sinəmə tutdum ki, bilirsiniz, o ağır alətdir və xəstəliyi tapıb da, bilirsiniz, ondan xəstəliyidən əziyyət çəkirdi. Allah ona can sağlığı versin. Allah can sağlığı versin, Ceyran xanım. Amma nənəni efirə mütləq qoşun. Nənə, baxırsansa, sənə zəng vururlar. Mütləq qoşul günəm bizə. Ceyran xanım, Tolik, Ceyran xanım, Lalə Qızlar ansamblından neçə-neçə böyük sənətkarlarımız
bəxş eləyib bu. Nisa xanım Qasımova. Nisa Qasımova, Təranə Vəlizadə, Rəhlə xan Bəndəliyeva çox oxuyanlar, çox Firuzə İbadova. Ən son beşiyi də Sevda Yəhyayevadır. Bəli, yəni, bəli, Sevda Yəhyayevadır oradan. Sevda Yəhyayevadır. Gəlin onda biz hələ ki günlərdən alaq, yoxsa o yoxsa cəhətdən alaq bir mahnı alaq. Onlar nənəni ama qoşun efirə, yaxşı? İndi nəyini istəyirin? Cəlləbada gedir, nəyini istəyirin? Nənəni efirə qoşun. Çünki dediniz ki, nənə efirə yığmışdı. Buyurun, eşitək. Bax gör nə gülüstanım var Bir vətən mülkünə bax gör nə gülüstanım var Nərgizim Yasəmənim sümbül reyhanım var Vətən Vətən eşqinlə yaşar indi bütün insanlar Verməyə can kimi məndə ona qurbanım var Şöhret, şanım. Varlı vardır bilenden merhem.
minnettarım. Ay könül, nene özü maşallah, zengi vurdu. Bayağıdan sen Zümrüt grupa yaz, bak nene özü zengi vurup. Git cevap ver. Ay başıma dönüm. Ay kardeş. Nenen özü zengi vurup. Yazık arvat bayağıdan yığıp. Könül. Nene bir özü zengi vurup orada. Git de gezmez gözle girerdir. Bir atan bir nömreni. Yüreğin üzülsün ay könül. Nene indi sen o kadar kargışı iyi gördü, gel göresin. Anar doktor. Ganimet ana, her vaxtın xeyir olsun. Her vaxtın xeyir, başıma dönüm, her vaxt. Ay, senin səsinə qurban olaram mən. Necəsiz? Necəsiz? Sağ ol, başıma dönərəm sənin. Sənin verilişinə baxıram, həməşə baxıram, baxımlı verilişdir. Sənə qurban olaram mən. Nəvəmi gördüm, sevindim. Mahir nəvəmi gördüm, sevindim. Başınıza dönərəm. Mahir necə nəvədir? Bir zəng vurar bayramdan bayrama bir təbrik edir, yoxsa? Mahir alə nəvədir. Mahir babasının adını daşıyır. Mahirin şəhid nəvəsidir. Başına dönərəm. Başına dönərəm. Allah qəni qəni rəhmət eləsin. Mənim yoldaşım 92-ci ildə şəhid olub. Babasının adını qoymuşam. Sizin əllərinizdən öpürəm. Mahir babasının adına layiq hərəkətlər eləyir. Başına dönərəm sana. Fəxr eləyir sizinlə və sizin yoldaşınızla. Allah babasına qəni-qəni rəhmət eləsin. Bütün şəhidlərimizin qarşısında baş əyirəm və mən doğrudan da fəxr eləyirəm mənim bölgədə yaşayan həmvətənlərimlə. Çünki xanımda bir nitqə baxın, danışıq qabiliyyətinə baxın, mədəniyyətə baxın. Ona görə burdan deyirəm, o rayonları bəyənməyən, rayonların qadası gəlsin ürəyə vizəsində. Görün, necə danışdı? 1000 dəfə burada vilka bıçaqla yiyənlərdən 10.000 dəfə özünü gözəl təqdim etdi. Anam, Mahir ən kiçik nəvəmizdir. Böyük? Mən böyük nəvəmdir. Evləndirmək fikriviz yoxdur hələ? Hələ evləndirmək fikriviz yoxdur. 17 yaşı var Mahir. 17 yaşım var? Atam, bay. Hələ tezdir, yox, hələ tezdir. Əskərliyə gedər, qayıdar. İnşallah vətənə xidmətini, borcunu yerinə getirər. Toy eləyəndə mənə çağırın, amma yaxşı anam. Sevinç xanıma da çox sağ olsun. Çox məhəməşə dəstəkdir. Sənə qurban. Öpürəm əllərinizdən sizin. Allah sizi qorusun. Salamlar. Allah sağ olun. Var olun. Cəlləbada salamlar. Demək istəyir ki, mənim də xalamım. Salam. Cəlləbada. Sağ olun. Sevinç xanıma da çox sağ olsun ki, həməşə Mahirə dəstəkdir. Borcumdur. Öpürəm əllərinizdən. Öpürəm əllərinizdən. Sağ olun. Sizə qurban. Sağ olun. Görürsünüz. Ay könül. Könül. Və deyirdin, nənənin qulağı biraz zəif eşidir, sənin qulağın zəif eşidir. Gördün necə gözəl danışdı. Sən o yaşına gələndə hiç danışa bilməyəsin, ay könül. Səni mən çürüdəcəm, mən onu qubar eləyəcəm. Həqiqətən də ümumiyyətlə, bölgələrimizin siz deyirsiniz, görürsünüz necə bizim Azərbaycanımızda, bölgələrimizdə nə cür insanlar var. Görün, nə gözəl danışırlar. Görün, necə, düz deyir, mənim Bakıma da canım qurban bütün bölgələrimə, amma bu sosial şəbəkələrdə Bakı belə getdi, bölgə belə getdi. Bu torpa Azərbaycan Respublikasının bütün qarışında hər bir vətəndaş gedib ev də ala bilər, yaşaya da bilər. Heç kim deyə bilməz ki, bura mənim ev. Siz yalnız evinizin ağasısınız. Aldığımız evin bəzilərinin heç qubçası da yoxdur evinin. Yəni, ora qaydalı. Amma mənim bölgələrimdən o qədər alimlərim, şairlərim çıxıb ki, son zamanların ən çox şəhid verən yerlər ilə bizim Bakımız da var, bölgələrimiz də var. Burada bütün bölgələri salamlayıram. Allah hər kəsin evində bol ruzi bərəkət versin inşallah. Amin, ilahi amin. Bayaq da oxudum Azxabər.com saytında bir dənə də cavan, bala cavan deməyimi, körpə qızımız dünyasını dəyişdi. Bugün 4-cü xəbərdir ki, Qızılçadan uşaqlar dünyasını dəyişir. Valideynlər, qurban olum sizə, evlatlarımızdan baş soyuğu eləməyin. O Nəsibə Zeynalov rəhmətli deyir, eşşək sürünüz sarımsaqla qarışdır, xırıb kəsəcək, belə şeylər qaldı ya qədimi devirdə. Uşağın qızılçası varsa mütləq həkimə zəng vurun, tələb edin ki, xəstəxanaya yerləşdirin. Deyə Allah, balalarımız cavablı olan uşaqların nə gücü var ki, onların immuniteti dözmür? Qızılçanın fəsadları nədir? Yəni, balaca uşaqlarda bizə, bu qız uşaqlarda, rəhmətə gedən sonuncu qız uşaqda özü bölgələrimizdəndir. Çox böyük fəsadları var, ürəyə qədər, yəni ürəyin. Mən indi çox pis oldum, çünki bu xəbəri eşitdim. Adam birisiniz narahat olur ki, niyə görə belə olmalıdır? Məncə, valideynlər bunu zarafat qəbul eləməsinlər. Mən indi bax bu xəbəri oxudum, özümə də çox pis gəldi, çünki balacağımızın
Zərdabda ikinci sinif şagirdi vəfat edib. Azxəbər.com xəbər verir ki, bu barədə Mərkəzi Aran Regional Təhsil İdarəsinin Zərdab rayonu üzrə təhsil sektorunun məlumat yayıb. Qeyd edilib ki, Əlivənd kənd tam orta məktəbinin ikinci sinif şagirdi Zülfiqarlı Nuray vəkalət qızı vəfat edib. Bu 100%-dəki bu xəstəlikdən ola bilər. Nə bilim, biraz diqqətli olun. Bəlkə bu Qızılçadan rəhmətə gedib bu uşaq. Orada yazılmamışdı ya. Yox, yazılmayıb nədən rəhmətə gedib, amma yenə də nəsə... Mən Qızılcanın bir fəsadı ilə mənim bacımın nəvəsində düzgün müalicə aparılmadı, siftə biraz başı soyuq. Yəni, həmin uşağın gözlərində problem qaldı. Problem, hələ də o eynəklə gəzir, hələ... Görmə, eşitmə, onlara təsir edir. Yəni, xahiş edir, həkimlərə müraciət edir, çünki barmaq arası baxmıyor. Mütləq. Doktor, qaş həkimə pasiyentlər, qaş həkimində pasiyentlər tərəfindən yanlış bilinən hansı vacib məlumatları bölüşə bilərsiniz ki, onlar bunu bilməlidirlər? Bəli, yanlış bilinən keçən verilişlərdə də özəlliklə qeyd elədi ki, siz deyirdiniz ki, biz qaş həkirik, qaşları biz saçın arxa hissəsindən götürürük. Bu saçlar, yəni saç kökləri olduğu üçün, bunlar bıx kimi deyək, yəni loru dildə desək, uzanırmı və yaxud da saç kimi uzanırmı? Bu, əlbəttə ki, yanlış məlumatdır. Bu dəqiqə sosial mediada çox yayılıb ki, bu uzanır, Rapunzel kimi bunu hörürlər ilə. Tamamilə yanlış fikirdir. Biz bilirik ki, baş dərisi ilə qaşın dərisi, yəni üzün orta hissəsi, üst hissəsi dediyimiz dəri tamamilə fərqli bir dəridir. Yəni, dərinində saçı götürmə, yəni daşıya bilmə bir müddəti var. Bizim bildiyiniz ki, anagen, telogen və yaxud katogen dediyimiz, telogen evrəyə gəldiyindən sonra saçlarımız, yəni onun artıq böyümə evrəsini tamamladıqdan sonra qaşlar başlayır tökülməyə. Bir digər yanlış məlumat da odur ki, yəni köhnə texnikadan çox var, yeni texnikanı bir tuturlar. Deyirlər ki, məsələn, biz əkəcəyik köhnə texnikada nədən narazilər? Qaşlar biz-biz orada və qaysaqlar qalır, qanlı bölgə qalır. Bu hamını narahat edir. Çünki bu xəstələr əməliyyatdan sonra gedirdi, bir 3 gündən sonra, 4 gündən və yaxud da 1 həftədən sonra qayıdırdı. Həmin qaysaqlı bölgə təmizlənir. Yeni texnikada tamamən bu yoxdur və qaşlar biz-biz çıxmır. Anatomik qaş quruluşuna malik olur deyə, maili dediyimizə yatqın var. Necə bizim öz anadan gəlmə qaşlarımız varsa, onlar kimi maili vəziyyətdə, yatqın vəziyyətdə olunur. İki, ən çox məni narahat edən pasiyentlərdə, məsələn, çox sual verir ki, bu iki nöqtədir. Həm uzanması, həm də ki, çox vaxt qaşın niyə fərqli biz-biz çıxacaqmı, niyə belə olacaqmı, niyə... Bu cür şeylər artıq yeni texnikada hər gün inkişaf edir. Yeni texnikada tamamilə bu yoxdur. Yəni, rahatlıqla, rahat bir şəkildə həkim edə bilərsiniz. Üçüncü bir də, məsələn, narahat olunan bir şey ki, əməliyyatın uzun müddətli çəkməsi. Yəni, bunu, bu bizdən, yəni, aslı olsa, çox qısa bir müddətdə olsa, yəni, əlimizdən gəldiyi qədər tez bir zamanda həkim eləmək istəyirik. Amma bizim 2 saat, 2-2 bloklu şəkildə 6 saat əməliyyatımız çəkir. 2 saat saçlarımızı götürürük və bu ikinci bir 2 saatdə isə biz saç qriflərimizi hazırlayırıq. İkinci bir blokda isə qaşımızı çəkib, qaşı ora transfer edirik. Bu demək deyil ki, 6 saat xəstə uzanlı vəziyyətdə olur, xəstə ağız üstə yatır və yaxud da həmişə bu vəziyyətdə olur. Xeyr, xəstənin biz qrifləri götürdükdən sonra, xəstəmiz bizim əməliyyatdan sonra, yəni bizim klinikada yeməyini, çayını içir və ondan sonra biz sadəcə xəstənin biz 4 saat vəziyyətində, yatılı bir vəziyyətdə qalır və qaşları həkim etdikdən sonra yəni xoş ruhiyyə ilə, xoş əfa ruhiyyə ilə evinə uğurur. 3 sualdır mənim məsəl üçün, çox vaxt yanlış bilinən və məni narahat edən ən çox bu 3 mövqə idi ki, bunları mən açıqladım. Siz də bu sual veririz. Gözəl olun. Qeyd eləmiş ki, efirdə görürüz. Biləsiniz ki, ilin sonuna qədər 50% endirim var qaş həkiminə və doğrudan da xanımlar mənim üçün sevinəcəklər. Çünki nə vaxtacaq bu permanentlə, bu nə deyirlər, ona nakolka ilə gəzməyorlar və o nakolkaların da aradan götürülməsi ilə metab klinikasında var. Amma Şəbnəm xanım, bu günləri xanımlar ən çox üzdən, yəni paltarla heç olmasa biraz köklüyü gizlətmək olur, amma ən çox xanımlar boyun gərmə əməliyyatı, bir də üzgərmə əməliyyatları vardır. Düzdür, buxaq, üzgərmə. Bu əməliyyatlar haqqında istəyirik ki, məlumat verəsiniz ki, bunlar əməliyyatda pasiyentin seçimi nə ola bilər lipasaksiya və ya buxaq gərmələr? Çünki bu cavanlaşdırır həm də bunu və kimlərə bu olar? Bəli, bizə bir də görürsünüz ki, pasiyent müraciət edir. Doktor, mən buxaq lipasaksiyası istəyirəm və biz pasiyenti konsultasiyaya dəvət etdikdə baxırıq ki, bu pasiyentdə yaş faktoru var, dərinin özünün elastikliyi var və dəri boşluğu, artıqlığı vardır ki, bu zaman artıq biz pasiyentə təşrif edirik ki, siz buxaq lipasaksiyasına uyğun deyilsiniz, sizdə platizma, plastika və buxaq gərmə əməliyyatı icra olunmalıdır.
Bəzən patientlər olur bizim bu təklifimizlə razılaşırlar və bizim dediyimiz yolla irəliləyirlər. Ancaq bəzən də patientlər olur ki, deyirlər, yox, biz kəsik istəmirik, yəni ağır cərrahi əməliyyat istəmirik, yalnızca ambulator şəraitdə buxaq liposaksiyasını icra olmaq istəyirik. Və bu zaman biz patientə başa salırıq. Əgər siz bu dəri gevşəkliyi ilə, yəni dəri boşluğu ilə, dəri sallaqlığı ilə buxaq liposaksiyasını yəni, icra etsək, sizdə bu zaman nahamarlıqlar, yəni dərinizdə sallaqlıqlar baş verəcək və siz buradan heç bir nəticə ala bilməyəsiniz. Yəni ən gözəli həkimin dediyi ilə razılaşmaq və dediyini etmək. Xanım qəbuluna yazılmaq üçün telefon nömrələrini görürsünüz. Gedin, konsultasiyalar tam ödənişsizdir və inşallah sizin də bədən şəkilləndirmədə istər hər hansı bir rekonstruktiv plastik cərrahiyyədə uğur alacaqsınız. Çünki Şəbnəm xanım öz işinin peşəkarıdır. Bunu mən öz üzərimdə gördüyüm əməliyyatdan sonra tam əminliklə deyirəm və maşallah bir çox məşhurumuzun da məşhuru qoyunu qırağı vətəndaşlarımızın heç birinə şükür Allah bir şikayətimiz yoxdur. Mən istəyirəm elə qüsursuz nitv və psixologiya mərkəzi haqqında danışım ki, qüsursuz nitv və psixologiya mərkəzinin rəhbəri defektoloq logoped Esminə xanım Qafarova dekabr ayının 8-i və 9-unda gözəl Naxçıvanımızda qəbullar edəcək və bilin ki, orada Şəfa klinikasında qəbullar olacaq və sizlər də evladlarınızı götürüb, əgər problemlərimiz varsa, xəstəliklər var ki, orada siyahı var idi, mən oxumalıydım onu yazardınız. Bura autizm nit ləngiməsi, Down sindromu, əqli psixiki inkişaf ləngiməsi, Williams və West sindromu, kəkələmə, serebral iflic, afaziya, insultdan sonra nit getirilməsi. Bu, hər bir yaşda olan vətəndaşımıza aiddir. Peşəkar komandının bir yerdə Şəfa klinikasında qəbullar üçün 060-545-62-03 nömrəsinə zəng vura bilərsiniz. Və demək istəyirəm ki, əgər sizin maddi imkanınız biraz azdırsa və düşünürsünüz ki, uşağımı necə ilkin dəyərləndirmə yaparım, sabah şənbə günü, bütün filiallarda açıq qapı günləridir. Gedirsiniz, bax, nömrələri görürsünüz, yığırsınız, indidən qəbula yazılır, bütün ilkin test və həkimlər tərəfindən dəyərləndirmə, oradakı mütəxəssis, üzr istəyirəm, həkimlər yoxdur orada, mütəxəssislər var, onlar tərəfindən bütün dəyərləndirmələr ilkin dəyərləndirmə, tam pulsuz. İnşallah da ki, sizin də uşağınız problemi varsa, onun gec iməkləmə, gec yerimə, sensor, yemək kimi problemləri varsa, Şəbnəm xanımın qəbuluna yazılın və 2 dekabrda, yəni sabahları, sabahdır, Esminə xanım 2 sabahdır, yəni 2 dekabr sabah qüsursuz nitv və psixologiya mərkəzi Sumqayıt filialının 2 yaşı tamam olduğuna görə 50% qəbullara indirimlər var. Bax belə, mən istəyirəm, Nigar Fərhadın təsis etdiyi aid qrup dünyanın ən böyük xaricdə təhsil mərkəzidir ki, 16 ölkədə bizim filiallarımız var və 2016-cı ildə Amerika Birləşmiş Ştatlarının New York şəhərində təhsil edilib. Mən istəyirəm, istəyirəm ki, valideynlər bəzən evlatlarını xaricdə təhsilə göndərmək istəyirlər, amma soruşmurlar ki, evladım, sən Avropada mı mühitə tez öyrəşərsən, Türkiyədə mi, Rusiyada mı, Amerikada, Kanadada, ona görə aid qrupun hər bölgə üzrə mütəxəssisi var. Gedirsə aid qrupa, evladımızla profilaktik söhbətlər olur və ondan sonra qərarı sizinlə bir yerdə verəcəklər və inanın ki, bugünkü günü bir çox gənclərimiz orada hətta təqaüd almaq şansları olub və Kanada kimi ölkədə həm təhsil alıb, həm də orada o təhsil haqqından başqa işləyib öz ailələrinə dəstək olurlar ki, təhsil haqqını ödəmək üçün. Ona görə də öz evladınızın təhsilini peşəkar və illərlə təcrübəsi olan şirkətə həvalə edin. 070-303-4149 və 070-830-02-10 nömrəsinə zəng vura bilərsiniz. Buyur, səndən bir ifa alacaq. Reklamlara bağlanacaq, ifadan sonra qayıdacaq. Bu dünyadan açar.
Yani Reşidova'nın baş sponsorluğu, Medap Klinikası'nın xüsusi sponsorluğu, oftalmolog cerrah Günay Aliyeva, plastik estetik cerrah Şebnem Aliyeva, sonsuzluk uzmanı Olcay Turgut, küsursuz nitk ve psixologiya mərkəzi, urolog-androlog Elnur Hüseynov, ait xaricdə təhsil mərkəzinin sponsorluğuyla tarixin bir günü verilişi davam edir. Bax belə bu günləri cümə günündə sizin mən bilirəm ki ruhunuzu oxşayacaq. Canlı-canlı ifaları ilə bizim sənətkarımız Sevinç xanım və onun tələbələri sizin qarşınızda oldu. İnşallah Allah qismət eləsin. Həftənin bazar ertəsi saat 12:00-da MTV Azərbaycan canlı efirində görüşmək ümidilə. Allah amanında qalın. İnşallah görüşərik.
Ah!
Yegane Reşidova'nın baş sponsorluğu, Medap Klinikasının xüsusi sponsorluğu, oftalmolog cerrah Günay Aliyeva, plastik estetik cerrah Şebnem Aliyeva, sonsuzluq uzmanı Olcay Turgut, qüsursuz nitq və psixologiya mərkəzi, uroloq androloq Elnur Hüseynov, aid xaricdə təhsil mərkəzinin sponsorluğuyla tarixin bir günü verilişi davam edir.